Salam, nəsli vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizi. Bakıda gecə saat 3-dür. Mən olduğum yerdə saat 11:23. Amerikada yəqin ki, saat 6-dır, 18-dir. Və beləliklə də mən dünyanın hər yerində olan azərbaycanlıları indi bu saatlarda narahat etdiyimə görə üzr istəyirəm. Dostlar, bugün bilirsiniz ki, çox böyük problem yarandı bizim yayımda və Azərbaycan hakimiyyəti deyəsən ATM fikrində deyil. Əvvəl YouTube-u rüşvətlə ələ aldılar. Biz artıq o istiqamətdə iş aparırıq. İstəyirəm hamı bilsin. YouTube-dan həm də mən minnətdaram bizim dinləyicilərimizə, sizlərə ki, çoxlu Azərbaycanlı deyəsən müraciət edib YouTube mərkəzinə və oradan artıq məcbur qalıblar ki, bu reaksiya versinlər məsələyə. Çox güman ki, İlham Əliyev bu tayfası belə deyə bir cinayətkar dəstə hansısa bir məmurla cinayət əlaqəsindən girib yol tapa biliblər YouTube-a. Çünki YouTube çox həyasızcasına qanunları pozaraq, özünün qaydalarını pozaraq bizim kanalı 3 ay canlı yayım hüququnu dayandırıbdır, məhrum edibdir. Amma rəhbərlə biz müraciət edəndən sonra və sizlərdən köməklə orada araşdırma gedir. Bugün özünüz şahid olduğunuz ki, saat Bakı vaxtı ilə 20:00-da 1-15 dəqiqə tez mən olduğu üçün başladım verilişimizi. Mən uşaqlarımıza özür istəyirəm ki, uşaqların çoxu bugün çox böyük həvəsinə hazırlaşmışdılar, danışa bilmədilər, qoşula bilmədilər. Eyb yox, biz bunun intiqamını gələn dəfə alırıq, dostlar, narahat olmayın. Bütün bunların əvəzini mütləq biz İlham Əliyevdən, onun rejimdən çıxacaq, darıxmayın. Və rejim bugün də bizim serverimizə müdaxilə etmək üçün çox ciddi cəhdlər eləyibdir, bizim yayımları dayandırdılar, mani oldular. Neçə saat biz bundan əlləşirik, sağ olsun uşaqlar, kömək elədilər. Dostlar, Azərbaycan hakimiyyəti açıqsa biləsiniz, vahimə içindədir. Narahatdır və əllərindən gələn eləyirlər. Həm də ağlınıza gələn və gəlməyən, inana biləcəyiniz və inana bilməyəcəyiniz istənilən adım atırlar. Mən buradan istəyirəm həm sizə, tamaşaçılarımıza, həm də Azərbaycan rejiminə bir mesaj verim. Bir şey hamı bilsin. Qardaşlar, bu yayımdan sonra mənə gələn yüzlərlə, minlərlə zənglər, mesajlar mənə batırdı. Mən onlara fiziki cəhətdən cavab verə də bilmədim. Mən hamıdan üzr istəyirəm. Və buradan da yenə ki, çıxışımı xahiş edirəm bir cavab ki, hamı qəbul eləsin. Çox xahiş edirəm, heç kəs hörməsizlik kimi qəbul eləməsin, diqqətli hesab eləməyin. Mən səhətin başında olsa da çalışıram ki, səhər bütün gecəni ancaq mesajlara cavab verim, heç kəsin mesajı cavabsız qalmasın. Amma son 2-3 gündə baş verən hadisələr o qədər intensiv belə cəryan etdi ki, mən fiziki cəhətdən çatdırıb artıq sizə cavab verə bilmirəm. Mən bilmirəm burada kim nə yazıb, kim nə təşrif edibdir, amma biləsiniz ki, nə baş verir. Əvvəla, mən bir daha sizə minnətdaram ki, sizin bu mənəvi dəstəyinizə görə biz ayaqdayıq bu gün. İkincisi, dostlar, bir şeyə əmin olun. O istəməsə, bu efirdə yanmayacaq. Eşidirsiniz məni. Bir şey hamı əmin olsun. Allah Taala istəməsə, bizim bu efirdə yanmayacaq. Mən son nəfəsimə qədər bu işə aparacaqam. Tam buna arxana olun. Mən gözəl bilirəm ki, hədə bizim efirdə bir problem olan kimi bizim bədxallar özdə bir şeydir. Mən buradan bizim o mənə özlərinin rəqibi kimi baxanlar, bu şeyə bazar kimi baxırlar. Mən də özləri kimi bazar adam hesab edirlər və başlayırlar bizim əleyhimizə təvadə aparmağa. Kişilər, adamlığınız olsun, insanlığınız olsun, söhbət vətəndən gedir, dövlətdən gedir, millətdən gedir. Bu da qurbandan zaddan getmir. Mən şəxsən bilsəm ki, mənim bu piyasa sizi dediyizə görə, piyasadan çıxmağımla siz bu hakimiyyətin məsələsini həll edəcəksiniz. Mən bu gün mefri bağlamasam namət və nakiş alamam. Amma bunu eləməyəcəm ona görə ki, mən sizin çoxunuzda namətli və nakili gördüm. Və mən sizin çoxunuzda bu işlə məşğul olunan əksəriyyətində qrant sevdası gördüm. Azərbaycan sevgisi yox. Mən sizlərin çoxunda qrup və partiya maraqları gördüm, milli maraqları yox. Ona görə də heç kəs, dedim Allahdan başqa, bizi bu mübarizədən yayındıra bilməyəcək. Eləcə də İlham Əliyev.
Sən milyonlar xərcləyib YouTube-u ayrı-ayrı serverlərə dağıtmaq üçün, xalqərə əl almaq üçün, əvəzinə yaxşı olar ki, ölkədə rüşvəti dayandırasan, korrupsiyanı yıxışdırasan, ölkədə qayda-qanun yaradasan, islahat aparasan, əgər bunları bacarmırsansa, yavaşdana qırağını qatlayıb, aradan çıxasan. Həm də çox uzağa yox. Nuxanə qədər. Mən burada İlham Əliyevin özünə və onun ətrafına növbəti dəfə müraciət edirəm. Əgər fiziki cəhətdən bu həyatda sağ qalmağınızı istəyirsinizsə, birazdan qəzəblənmiş kin küdurətlə küçələri dolduracaq Azərbaycan xalqının ayaqları altında o dəli ilə balası necə ki, ayaqları bəzilər, əyancı qalmaq istəmirsinizsə, indidən başınıza bir tədbir qılın. Tədbir görün. Həyatınızı düşünün. Deyəsən, sizdə özünü qoruma instinkti də artıq kütləşib deyə anlamırsınız ki, nə baş verir. Siz müvəqqəti olaraq bu xalqı çaşdıra bilərsiniz dünən elədiyiniz kimi, bugün elədiyiniz kimi. Əslən, vətənlər, dəyərli dostlar, mən istəyirəm bəzi məsələlərlə bağlı sizlə açıq danışam. 19 yanvar mitingini Azərbaycan hakimiyyəti, Azərbaycan müxalifətində olan özün adamların vasitəsilə təyin elədi və bununla da bizim 6-7 aydır hazırladığımız, apardığımız ümumxalq etirazı tədbirlərini pozdu və çox öz yan vurdu. Bu təzə addım deyil. Bunlar bu ilk addımı başladılar iyun ayından, bu ilin iyun ayından. Deməli, mənim əvvəl öz şəxsiyyətim əleyhinə başladılar. Cəfəngiyyət yaymağa, səsimi mənə montaj elədilər, Əli Kərimlinin bu sosial şəbəkdorun bandaları bunu yaydılar. Və mən artıq qərara gəlmişəm ki, bugündən etibarən hər şeyi açıq danışaq. Mən çox səbr elədim. Mən çox bunlara şans verdim, imkan verdim ki, bəlkə anlamırlar, doğduğunda səhv edirlər. Doğduğunda belə hərəkət eləmək olduğunun səhv olduğunu, bu addımların yanlış siyasi addım olduğunu özləri başa düşüb yola gələrlər. Amma qatı qərara gəldim ki, bunlar müstəqil eləmirlər bu işləri. Bunlar idarə olunurlar, açıq şəkildə idarə olunurlar. Vaxtı ilə mandat aldıqları ağalarından tapşırıq alıblar. Ona görə bu işləri görürlər. Təbii ki, başa düşən nə düşür? Anlayanlar anlayır. Çox adam bu mitingdən bağlı zəng edib, məni təbrik edib. Mən anlaya bilmədim. Bu, məni təbrik edəməkdə məqsəd nədir? Mən 19 yanvar mitingin əleyhinə olmuşam. Adamlar yenə məni təbrik edir. Və ciddi cəhdlə məni inandırmağa çalışırlar ki, güya bu oyanış anması bizim Azər Freedom kanalının apardığı işlərin nəticəsidir. Qətiyyən dostlar, mən hesab edirəm ki, biz oyanmışıq, amma pis oyanmışıq. Səhv oyanmışıq. Gördün, mən haradasa nəyinsə vaxtını deməmişəm. Vaxtını anlada bilməmişəm. Hələ də xalqımız düz yolun harada olduğunu anlamır. Əsəm vətənlər, mən sizdən həmişə açıq olmuşam. Bir Allah şahiddir ki, həmişə səmimi olmuşam. İstəyirəm bu gündə səmimi olam. Sizdən soruşuram. 19 yanvar mitingi kimi mitinglər bugünə qədər az mı olub? Xahiş edirəm, cavab yazın. 19 yanvar mitingi kimi mitinglər az mı olub? İndiki birliklər kimi, bugün İskəndər Həmidovun başlığı altında aqsaqqallığı ilə başlıq deyəndə çox adam İskəndər Həmidovu sədir kimi qəbul edir. Burada İskəndər Həmidov sədir deyil, dostlar, əsən vətənlər. O da o təhsil ilə adalan biri, sadır o aqsaqqa kimi qabağa çox onu təşkil edir. Sabah Azərbaycan Xalq Hərəkatının ayın 26-sında təhsil cəzası getirilər, orada idarə heyəti seçilər, idarə heyətində sədr olmayacaqdı, dönəm sədrlik olacaqdı, bir ay növbəli olacaqdı, növbəli sədrlik və yaxud da bir kollegial sədrlik institutu fikirləşəcəyik. Bizim xalqımız tək başına bu günləri prezident institutuna, tək başına hakimiyyəti idarəçiliyə hazır deyil. Biz bunu qəbul edəməliyik. Bir millət olaraq başa düşməliyik ki, biz buna hazır deyilik. Ona görə də Azərbaycanda prezident institutu ləğv edilməlidir, respublika idarəçiliyi olmalıdır, parlament seçməlidir, hökuməti başnazir geçsin idarə eləsin. Və istədiyi vaxtda məhz parlament geri çağırıb buraxmalıdır o hökuməti. Yəni, parlament 125 adam, gələcəkdə təbii ki, artıracaq biz, 300-dən 400 adam bir adamdan asılı olmalı deyil. Bu günləri müxtəlif metodlarla istənilən adam özünü seçdirə bilir parlamentdə. Xalqı da aldatmaq mümkündür. Necə ki, aldadırlar.
Bu demek değil ki, xalq aldanıb prezident olan adam ağızdan gələn danışacaq, istədiyini eləyəcək, torpaqlar satacaq, millətin əleyhinə iş görəcəkdir, o qalacaq hakimiyyətdə və onun hüququ olacaq parlament buraxmağa. Məhz biz bunun nisbətini düzgün tapacağıq inşallah. Ancaq soruşuram, bugünə qədər az mı miting olub? 2005-ci də xatırlayırsınızsa, noyabr ayının 26-sında, o gün bir dənə yaxşı xatırlayın nə baş verdi həmin gün. İndikindən 5-10 dəfə çox adam var idi. İndi bəzi adamlar 50-70 min deyilir o vaxtı, qələbə meydanında. Nə baş verdi bilirsinizmi? Bəlkə də gənclərin çoxu bilmir, mən bunu deyəcəm, amma bilsin. Əli Kərimli özündən başqa heç bir partiya rəhbəri ilə əvvəlcədən məsləhətləşmədən, heç kəsin xəbəri olmadan, birdən-birə tribunadan oturaq miting elan elədi. Elə bil ki, dədəsinin bostanıdır, şəxsi idarəsidir. Başqa partiyaların hesabına adamlar yığışıb ora, oturaq miting elan elədi. Xatırlayırsınızmı? Mən onda aşağıda xalqın içində idim. Bir anlığa tribunada təşviş yaranır. Səqəmbər Lalə Şövkətə, Lalə Şövkət Sədər Cəlaloğluna, o bir başqasına baxa-baxa ki, nə baş verir? O anda tribunanın sağ tərəfindəki 9 mətəbənin üstündə Avropadan, bilməm, seyniyədir kimi çəkirlər. Deməli, əvvəlcədən hazırlanmış senaridir. Kiməsə qrant lazımdır. Bilmirəm, Allah bilər həqiqəti. Kiməsə iləmən evdə nəyəsə qopartmaq lazımdır deyə ona təzik eləmək lazımdır. Avropa. Belə bir oyun gedir. Elə oturaq mitingin elan olunması ilə cahit zəmad oturun, oturun, mən də sizin aranıza gəlirəm. 3 dəqiqə çəkmədi, 5 dəqiqə çəkmədi. Aşağıdan o benzin doldurma stansiyası var, məntəqəsi var. Dairənin sağ tərəfində, qələbə ilə üzvə-üz, yolu o tərəfində. Onun altında Daxişlər Nazirliyinin qüvvələri, daxili qoşunlar. Sən demə əvvəlcədən. Baxın, tribunada duran adamların xəbəri yox idi. Sən demə hökumətin xəbəri var. Ola bu mitingə hazır gəlibmişlər. 5 dəqiqədən sonra çıxdılar, itlər, dubinkalar, hərbiçilər. 10 dəqiqə, 15 dəqiqə çəkmədi. O 50 min adam orada heyvan kimi dubinkanın altında döydülər, saldılar, əzdilər. Ölən öldü, qalan qaldı. Hələ bugün nəhəkə bilmir ki, o tədbirdə ölən oldu olmadı. Ölən varsa neçə adam öldü. Amma kadrlar qalır. Tarixin yaddaşında qalır. Həmin gün şəxsən mən o basa-basta, ruslarca dafqa deyirlər, dafqa. O basa-basta mənim az qaldı qabrıxam daxil orqanlarımı gidə dağıda. Həmin mitingdə 19 yanvar mitingindən 5-6 dəfə, bəlkə də 10 dəfə çox adam var idi. Nə oldu nəticəsi? Daxili qoşunlar 15 dəqiqə dağıtdılar. Niyə? Ona görə ki, həm kütlə psixoloji olaraq hazırlanmamışdı, həm də kifayət qədər fiziki güc yox idi. Bütün bu səhvləri mən nəzərə alaraq elə bir metod təklif eləmişəm ki, xalqıma və onu da buradan dayanmadan 6-7 aylə aparıram ki, bir də o bəla bu xalqın başına gəlməsin və bir də bu xalqın gözü qorxudulmasın. Hakimiyyət gözə bildi, gözə başa düşdü. Və ayın 19-unda biz baxmayaraq ki, ayın 20-sinə, saat 14-də hamını çağırmışıq toplantıya, biz ziyarətə çağırmışıq. Bir görək hələ, bir yoxlama aparaq, görək, bizim çağırışımıza gələn varmı? Televiziyanı dinləyən varmı? Azərbaycan xalqı idarə olunur mu, olunmur mu? Mən sabah idarə olunmayan kütləni küsəyə çağıra bilmərəm və çağırmaram. Azərbaycan bizim yerimiz, bax, tək gəmimizdir, tək vətənimizdir. Başqası yoxdur bizim vətənimizdir, başqa yerdə vətənimiz yoxdur. Ona görə mən bunları yoxlamalıyam. Mən deyəndə üzr istəyirəm, mən deyirəm, amma tək Məhəmməd Qurban Cəraoğlu deyil. Mənim arxamda mənə məsləhət verən, məni idarə edən müəyyən adamlar var, ziyalılar var. Və bu Azərfridimin ətrafında birləşən sizlər bu işi bir yerdə aparırıq. Bu nökmə gördü. Hükumət başa düşdü ki, bu gedişlə gezsə, proseslər artan istiqamətdə gedir, deyənmadan Azərfridim yayılır, tərəfdarlar artır, təbliğat genişlənir və bütün dünya Azərbaycanlıları həm xaricdən daxildə başlayırlar koordinat vəziyyətində hərəkət eləməyə. Koordinator da Azərfridimdir. Nə eləmək lazımdır?
parçalanmaq lazımdır. Və 19 yanvar mitingini Əli Kərimin əli ilə elan eləməklə və dünən doğru 15-20 min adamı, 30 min adam, 50 min adamı çağırmaqla müxalif düşüncəli insanların beynində yenə də saxnaşma yarada bildirlər. Kim kimdir? Hara gidək? Gidək, getmək bu mitingə. Mənə soruşanların hamısına mən dedim ki, getməyin. Mən də getməyin. Gücünüzü boş yerə xərcləməyin dedim mən. Gedənlər getdilər. Gedənlər oraya gedirlər ki, insanları mən gözlə başa düşürəm. İnsanlar bezib, dözə bilmirlər, yaşa bilmirlər. Və onların bir çoxu hələ də Əli Kərimliyə cəmrə inanırlar. Hələ də Milli Şuranın git təbliğatı inanırlar yalanlarına. Nəsə eləyəcəklər, qardaşlar. Boşa düşmədim, 25 il fəaliyyət göz qabağında olurlar. Hələ də inanacaqsınızsa. İndi mən sizə deyirəm, mayın 26-cı yanvarda bu Milli Şuranın müraciətinə razıq verilməyəcək. Eşidirsiniz, 26 yanvarda miting olmayacaq. Bu miting 19 yanvar mitingini təşkil edirlər ki, 20 yanvar tədbirinin qarşısını alsınlar. Xalqı çaşdırsınlar. Müxalifətin arasında növbəti təfriqə sahəsində ki, salıblar. Amma bu təfriqə əslində baxsanız, müxalifətin arasında yox. Yəni, müxalifətin bildiyini çoxları deyir ki, pozmaq üçün bunu eləyir hükumət. Yox. Hökumət gözəl bilir ki, müxalifət heç bir vaxt birləşə bilməz. Birləşməyəcək də. Niyə? Çünki bunun yarısı bir hissəsi müxalifətdir. İçində bəzi həqiqi mənada müxalif insanlar var. Əksəriyyəti hökumət alıb əlinə idarə eləyir. Hamısını maliyyələşdirib pul verir onlara. Onlar heç bir vaxt Azərbaycan hakimiyyətinə qarşı çıxa bilməzdər. Bu bir mənalıdır. Məqsəd xalqın müxalif fikirli kütləsinin içərisində qeyri-müəyyəni yaratmaq bunu yaratdılar. Adamlar çaşma saldılar. Dostlar, əziz vətənlər, mən o gün bir misal dedim. Təsəvvür edin ki, biz Azərfirdim ailəsi olaraq daş topluyuruq ki, hamımız yığışaq bir yerə, o daş kütləsindən başqa bir fili daşlayaq. Böyük bir obyekti. Əli Kərimli cəmrə səni bu yerdən çıxırla, cumurla biz o daşlara götürdə o sərsələr atma. Biri sərsə, bir Türkiyə, bir çakalata da daşı tükədirlər. Aydındır. Təsəvvür edin ki, insan bir yarışa hazırlaşır, güləşə, boksa hazırlaşır, idmançı. Məşq edir, özünə fikir verir, bütün zihnini yönəlib o məşqə, o hərəkət idmana. Bu yəndən qonşu çıxır, bunu dartır başqa bir savaşa. Əsas idman növünə qədər, yarışına qədər, adamın enerjisi və gücü əsəbləri xəstənə qonşuya, ora, bura, küsur uşaqlar. Fikrim çatı nə demək istəyirəm? Mən sizə soruşuram. 19 yanvar mitingi sizə nə verdi? Bax, indi oturmuş evlərinizdə, yatırsınız çoxunuz, Azərbaycanda, yuxunuz şirin olsun. Sabah yəqin ki, durub baxacaqsınız bizim bu videoya, mən bunu yerləşdirəcəyəm həm YouTube-a, həm də bütün sosial şəbəkələrdə bu yayılacaqdır. Qardaşlar, sizə bir şey verdimi? Sizə soruşuram. Nə əldə elədiniz? Orada bir 2-3 dəfə istefa çıxırmaqla hissinizi soyutdunuzmu? Halal olsun, gözəl. Siz bunu məhzəzə deyə bilərsiniz. Çıxın evinizin balkonuna qışqırın istifa istifa. Nə qazandınız, Nə əldə elədiniz? Axı dedim, 2005-ci 26 novyabrında indikindən 5-6 dəfə çox adam yığışmışdı. Həmin Əli Kərimli yer öz başına oturaq miting elan eləyib, milləti tapdalatdırdı. Və o gündən də xalqın gözü qorxdu, hakimiyyət sifətin görsətdi. Nədənsə həbs olunan və ölənlər başqaları oldu. Əli Kərimliyə sözlərin olmadı. Xatırlıyırsınız mı? Buna təsadüfdür mü? Bu qədər təsadüf olur mu? 95, 2000-ci il, 2005-ci il, 2010-cu il parlament seçkilərində bir dənə baxın görün, hökumətdən mandat alan kimlərdir? Qardaşlar, sizcə mandat alıb hökumətin içində oturan adamların əl alınmaq, şantaj olunmaq ehtimalı var. Yoxsa mənimki kimi heç bir vaxt hakimiyyətlə əməkdaşlıq etməyən, hakimiyyətdən pul almayan, vəzifə almayan, həmişə kənarda qalan adamların. Kimlərinə ehtimal mən deyirəm. Və mən bugün iddia eləmirəm ki, o agentliyi, nə bilim, kim düşüb, hökumət əlindədir. Yox, qatıyam, mənim subutum dadım yoxdur bu arada. Subut əmək göz qabağındadır. Ayın 19-da mitingin təyin olunması təsadüfi deyildi. Əslən, vətənlər, mən sizə bəzi faktları sadəcə sadalayacaqam. Özünüz qiymət verin. Mən gəlib çıxacaq bugün 20 yanvarda başlayan hadisələrə. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Mən ümumiyyətlə bayaq o yarımçıq qalan verişimizə də mən dedim.
Mən millətimin mövsümü millət olmasının əleyhinəyəm. Millət öz faciəsini, öz qəhrəmanlıq tarixini hər gün xatırlamalıdır. 20 yanvarda 20 yanvara yox. Əgər siz fikir vermişsinizsə, Azərfilm olaraq biz məsələn 4 iyun hadisəsini 4 iyunla müzakirə eləməmişik. 4 iyundan sonra və ya əvvəl elə bir şey. Oktyabr hadisələrini 4 oktyabrda müzakirə eləməmişik. Ya ondan əvvəl ya sonra eləmişik. Mən bunlar qəsdən eləyirəm, belə belə eləmirəm. Mən istəyirəm sizi, Azərbaycan xalqını vərdiş elətdirəm, cay millət. Kişi dərdini, dərdi baş verən gün təhsilənə xatırlamaz. Kişi gözləməzə 26 fevral gəlsin. Kişi gözləməməlidir, ikisi aprel gəlsin, ya 26 fevral gəlsin, Kəlbəcərin işğalını, anabasını Xocalıda əsir düşüb zorlanmasını xatırlasın. Kişi namussuzluğunu anına yazılan ləkəni hər gün görməlidir. Hər gün xatırlamalıdır. Belə millət olmaz, səni buna vərdiş elətdirirlər. İldə bir dəfə get 20 yanvarı ziyarət elə. İldə bir dəfə get nə bilim, harda nəyinə. Belə olmaz. Sən hər gün başına gələn bəlanı özünü də xatırlamazsan, balanı da xatırlatmazsan, uşaq bizinki nə baş verir bu ölkədə. Mən çox istəyirdim ki, bu günləri körpə balalarımız zəng eləsinlər. 20 yanvarla bağlı görüm, nə bilirlər. Allah-u Teala belə bir hadisə baş verdi, bilmirəm, indi yəqin ki, xeyri olar. Dostlar, biz ilk dəfə Azərbaycanda seçkilər arası dövrdə siyasi fəallaşmanın ortasındayıq. Çox xahiş edirəm, diqqətlə oyaq olanlar çay süzün, sabah da buna baxanda çay süzün, əruzu qomilə, anınıza belə fikir, baxın, qulaq asın, sakit-sakit. Nəyə yalan desəm, yazarsınız ki, filan filan, sən yalan danışdan böhtən atırsın. Ancaq bunlar demək, mənim borcum deyəcəyim, xalq həqiqətləri bilməlidir. Dostlar, Azərbaycan müxalifəti İskəndər Həmidovda daxil olmaqla, niyə mən İskəndər Həmidov deyirəm? Çünki biz İskəndər bəyin bir yerdəyik indi, bir qrupda. İqbal Ağazadı daxil olmaqla, Sərdar Cəlalov daxil olmaqla mənim böyük qardaşım, eləcə də Əli Kərimli və Cəmil Həsənli başlar daxil olmaqla bu günə qədər son 25 ildə seçkilər arası dövrdə heç bir partiya fəallığı göstərməyib. Seçkidən seçkə gəlmiş ortalığa, ya parlament seçkiləri, ya prezident seçkiləri. O da qoyma gəldi, blok yaradırıq, nə yaradırıq, seçkə gedirik, 2 miting seçkə bağlı, 2 miting seçkə sonrası ən yaxşı halda 2 miting əvvəl, 3 miting əvvəl, 1 miting sonra qutardıq. Rus demişkən, padamam, hamı getdi o devində. Bir də gözlə yatdılar, yatdılar. Əskər ölümləri ilə bağlı xatırlayırsınızsa, 2011-ci səncid o apreldəki hatırlar oldu və ilkində tutdular ilkin üstəmini. Tarix dəqiq xatırlamıram. Bir dəfə seçki arası hadisuru, bu da əskər ölümü ilə bağlı. Əslən vətənlər, onu da mən Məhməd Oğurban Cəlaloğlu hazırlamışam. Bugünə də çoxları onu bilmir və çalışırlar ki, tarixi saxtalaşdırsınlar. İndi deyəcəm mən sizə. Mənə bir axşam xəbər verdilər ki, Xırdalana əskər meydi gətiriblər. Meydin demə tabutun aşmağa valideynlərinə qoymurlar, imkan vermirlər. Təzir bugün batırılmasın gecə ilə tələb edirlər. Amma deyəsən, əskəri döyüb öldürüblər. Mən təzirli ora adam göndərdim. Meydi çəkdirdim. Atla mənə baxdım ki, doğrudan da meydin bədənində işgəncə izləri var. Mən qoşunasam, mənim peşəm budur. Bunu biləndə, indi bu günlər mənim əleyhimə ağzına gələn hədiyanları yazan, yayan, mənim haqqımda kinolar çəkən, bu Natiq Adurov var, Əli Kərimlinin sağlı. Bu adamlar, bu bədvaqlar siyasi motivlərlə hərəkət edəmirlər. Bunlar hamısı yerlibazıq istəri məhv edib öldürüb, bunlar çürüyüblər. Bunlar özləri o qədər elə murdar o mağara istilərə yaşayırlar ki, elə bilirlər ki, Qurban Məhməd Odoğlanın tayıdır. Həmin Natıq Adolova və bir neçə jurnalistə gecəyənə zəng edib, demişəm, belə bir hadisə var, təzir getmək lazımdır ora, çəkib onu mütləq ictimailəşdirmək lazımdır. Bunu eləyiblər.
Ve ben sabahsı da girin Facebook'a bakın. Onlar hamısı texnika qeyd edib şükür Allah'a. Başlamışıq xalqa müraciət eləməyə, gənclər əsker ölümünə son aksiyası getiriblər. Vəssalam, şut tamam. Əgər başqa faktları varsa, buyurub qoysun ortalığa. Mən bunu niyə xüsus qeyd edirəm? Əslən vətənlər, 2018-ci ilin 11 aprelinə təyin olunmuş növbədən kənar prezident seçkilərinin qanunsuz təyin olunduğu, seçkinin ümumiyyətlə Azərbaycanda olmadığını və seçki saxtakarlığı yolu ilə hakimiyyətin mənimsəniləcəyini əvvəlcədən bilən Azərbaycan müxalifəti başda Məsbu Əli Kərimli olmaqla baykot qərarı verdi. Mən həmişə baykotun tərəfdarı olmuşam. Amma mənim dediyim baykotuna, bunların baykotunun bir fərqi var. Bu fərqi də yenə deyirəm, sosial şəbəkələrdə axtarsanız görəcəksiniz, mən yazmışam, demişəm, mənim çıxışlarım var. Əli Kərimli məhz hakimiyyətin maraqlarına cavab verən bir formanı təklif edib, hamı olsun evinə getməsin seçkiyə. Hakimiyyət bildiyin eləsin orada. Bülütün əlində gəlmişsin, cəhənnəmə gəl. Özü yazır, pozu quşdu, pozu doldurur ora. Mən bu yaxında da bir müəllimənin elədiyi hərəkəti təqdim eləmişdim, desin Sumqayıtda baş vermişdi. O formada ses getirdilər. Mən isə əslən vətənlər, dəfələrlə təklif eləmişəm və bu aprel ayında da təklif elədim ki, biz seçkiyə baykot şüarədən getməliyik, amma fəal baykotla və şüarımız da belə olmalıdır. Bülletenləri talan et. Bülletenləri talan et şüarədən baykot eləmək. Nə deməkdir bu? Gedirsən seçkiyə, bülleteni götürürsən, qoyursan cibinə, qutuya salmırsan və ya da qutuya əvvəlcə götürdüyün ağ kağızı alıb, sarırsan ora, gedirsən. Gətirirsən o bülletenləri təqdim edirsən müxalif partiyalara. Niyə? Bir hüquqşünas kimi əsən vətənlər, mən sizə deyim ki, bu günə qədər Azərbaycan müxalifəti, özdə hamısı, istisnası olaraq, Azərbaycanda parlament və prezident seçkilərinin, xüsusilə prezident seçkilərinin saxtakarlıqla keçirildiyini, prezidentin hakimiyyəti mənimsədiyini sübut edən sübut növlərini Avropa Məhkəməsinə qədər aparıb təqdim edə bilməyiblər. Sübutları yoxdur ki. Sübut nədir? Bülletin. Hökumət seçkidən sonra bir rəqəm elan edir, 76%. Mən bunları başa salmışam ki, siz də o bülletinləri yığmalısınız, çıxatmalısınız Azərbaycanda, hansı yoldan, sənin işindir, vəzifəndir. Avropa Məhkəməsində qoymalısınız stolların üstündə ki, bu da var, 2 milyonda bülletin bizdədir. Səndə ya 5 milyon səs verən varsa, bəs bu 2 milyon bülletin adlandı. Bundan da bunu sübut eləmək lazımdır. Ən azı biz bilməliyik ki, bu hökumətin əleyhinə ya müxalifətin xeyrinə nə qədər səs verən var. Yev yox, qəbul eləməyiblər. Və 2 miting getiriblər 11 apreldən əvvəl, 1 mitingdə apreldən sonra. Mən soruşuram, bu miting keçirməkdə məqsəd nədir? Miting axı əsas vəzifə deyil. Miting siyasi mübarizədə istifadə olunan mübarizə vasitələrindən biridir. Yox, əgər məqsəd adamları meydana toplayıb, onların daxilindəki kini, küdürəti, o potensial enerjini sadəcə havaya buraxmaqdırsa, yəni partlamaqda olan qazın parını buraxmaqdırsa, bunu elədiniz. Sonra nə qazanır xalq? Soruşuram, ay əzizən vətənlər, bax, aprel ayında seçkilərlə bağlı getmişdiniz mitingə, bu Milli Şura mitinginə. Mən də orada olmuşam o bütün mitinglərdə. O əvvəlki iki mitingdə. Təbii ki, o həyatıma təhlükə yarandığını məlumat alan kimi aprelin birində mən çıxmışam oradan. Apreldən sonra da miting oldu. Nə əldə elədiniz? Prosesin qarşısını aldınızmı? Hakimiyyətin mənimsəlimizin nəticələrini aradan qaldıra bildinizmi? Həyatınızı yaxşılaşdıra bildinizmi? Nə əldə etdiniz? Soruşuram. İndi bax, hər biz oturmuşuq tək. Hamı evində oturub, ər-arvad, ailə uşaqla, oya olanlar Bakıda, olmayanlar Avropada, mənə bax, qulaq asırsınız. İndi təksiz. Orada o dünənki kütlə 19 yanvarda, bugün 20 yanvarda kütlə yoxdur. Ki, qız yığışaq, belə yığışaq bir yeri hamımız qışqıraq, azadlıq, azadlıq və ləzzət alaq. Süfrənizdə dəyişiklik oldu mu? Cibinizdə pul atdı mı?
Sabah yeniden her hansı polis tarafından təhqir olunmayacağınıza, iş tapacağınıza, ailenizi istediğiniz kimi yaşatacağınıza eminlik yarandı mı? Bence değişti mi? Değişmeyecek. Bu gedişten hiçbir vaxt değişmeyecek. 26'sında da icazə verilmeyecek. Verilsə de belə yenə heç nə değişmeyecek. Soruşuram. Siz Əli Kərimdən, Cəmil Həsənlidən dününə qədər İlham Əliyevi odlu onu təbliğ edən Gültəkindən soruşdunuz mu ki? Ay yoldaşlar, siz nə olub, nə baş verir ki birdən-birə son 25 ildə bir dəfə də olsun seçkidən seçkiyə, seçki arası dövrdə fəaliyyət göstərməyən adamlar birdən-birə başlamışsınız belə haykuya? Nə baş verir bir ölkədə? Sizdə nə dəyişiklik var? Deyin biz bilək. Nə olub? Soruşdunuz mu? Soruşun mütləq, xarj edirəm. Soruşun. Və mənim çox xoşuma gəldi ki, ilk dəfə Əli Kərimli yeni-yeni tezislər irəli sürdü çıxışda. Mən imkanım yoxdur, gecə vaxtı da çatdırıb da düzəldə bilmədim. Amma onları hazırlayacağım mən. Əli Kərimli ilk dəfə mən istəyirəm heç kəsin bunu qanamadan bu iş geçsin. Amma üçün qaba deyirdi ki, itkisiz bir şey olmaz. İtkisiz bir şey olmaz. Xalqı qorxudurdu dolayısıyla. Ama bugün deysan başa düştü dedi ki, yok ben sizi içkiz aparacağım. Ve ilk defa dedi ki, özünde güç tapıb dedi ki, ben sizi qələbə aparacağım. Ay bədbaxtı oğlu, ben 25 yıl qələbə gedirsən, indi az qələbədən sonra gelsin parlamentin mandat dalınca. Belə olmayacak ki, halkı anlatmak yeter. Dostlar, ben mövqeyimi açıq burada izah edirəm, ifadə edirəm ki, sonra heç kəs deməsin ki, bu adam mövqeyi nə idi, bu nə danışır, ne üstü-örtü danışır. Mən üstü örtülü danışmağı xoşlamıram. Amma bugünə qədər bəzi şeylərin o görə açıb demirdim ki, ictimai rəy onları dinləməyə hazır deyildi. Mən şərait yaratdım ki, xalq özü görsün kim kimdir. Və soruşuram, əgər sən əxlaqlı və təbiyyəli adamsansa, sən Qurban Məmmədovun səsini niyə montaj edib sosial şəbəkdə yayırsan? Sən təbiyyəli adamsansa, sən əxlaqlı adamsansa, sən niyə yalan danışırsan? Cəmil Həsənli, Əli Kərimli, Gültəkin çıxdılar televiziyaya ki, Qurban Məmmədov şəriət dövləti yaratmaqla bağlı güya məsələ qaldırıb Milli Şurada. Namizəd Səfirov sağdır, yeni soruşun. Gelin soruşun ki, belə şey olmuyor. Namizəd bəy yazıb öz statuslarında. Bu yalan böhtandır bunlar. Qardaşım, tərbiyəli adama sənin çirkin niyyətin yoxdursa, laf sən məndə siyasi rəqibsən, əvvəla mən səndən siyasi rəqib olmamışam heç vaxt. Biz hamımız əgər doğrudan da müxalifətçi isə, biz bir cəhbədə olmalıyıq. İlham Əliyevə qarşı. Amma siz məni özünüzə rəqib seçib, mənim haqqımda ağzınıza gələni alçaqlıq elədiniz. Deyin görün, siz çirkin niyyətiniz yoxdursa, niyə məni gözdən salmaq üçün, məni ingilislərdən alıb İlhamə verdirmək üçün bu şeyləri uydururdunuz, niyə? Əsən vətənlər, bu sualları bir özünüzü soruşursunuz, bir təhqiqatında bir fikirləşin görün, niyə bu belə şeylə baş verir? Adamın nə tərbiyəsi, əxlaqı var, yerindədirsə, kişini yaran danışmalıdır. Kişini böhtən atmalıdır başqasına. Mən İlham Əliyevə də, onun atasına da baxmayaraq ki, biri 5 il, biri 3 il mənim ömrümü kəsib. Qətiyyən böhtən atmaram, heç bir vaxt. Heç vaxt, məni tiketi doğrasaz da, mən Heydər Əliyevə, İlham Əliyevə böhtən atmaram. Gözdən salmaq üçün qətiyyən. Mən nə var onu deyirəm. Olan Heydər Əliyevə torbağı satıb, ermənin işləyib, işləyib, ermənin siyasətini yedib, yeridib. Mən bunları faktorla deyirəm, heç bir vaxt böhtən atmaram mən. Namusumu and olsun, düşməmi də böhtən atmaram mən. Olmaz bu şey. Bir müsəlmana yaraşmaz. Soruşuram indi, əgər sən düz adamsansa, sən bir çeşitli niyyətin yoxdursa, Əli Kərimli, Cəmil Həsənli və Gültəkin və Milli Şurada oturan onların bəzi qulbəçələri. Siz əgər doğrudan da əxlaqlı adamsınızsa, siz deyə böhtən atırsınız. Bəs sabah gəlib hakimiyyətə aldı eləməsin, əlinə bir vəzifə düşsə, necə duracaq onda? Zəmadi Şəliyev ilə İlham Əliyev kimi səs soxasınız. İndi gəlirik baş verən bu son hadisələrə. Mən gözəl bilirəm ki, siz
Əli Kərimin bütün çıxışlarını götürün, baxın, analiz edin. Cəmil Həsənlinin də, onun da hamısının. Görəcəksiniz ki, 11 aprel seçkisindən sonra bir 3-4 gün, 5 gün, bir həftə danışıb-danışıb sonra başladılar hökumətə İləm Əliyevə məsləhətlər verməyə. Bir baxın, bir müxalif lider, bir müxalifətinin vəzifəsi hakimiyyətin hər bir səhifindən istifadə edib, onu ictimaiyyətin gözündən salıb, hakimiyyəti dəyişdirməyə istiqamətli iş aparmalıdır. Düzdürmü? Şeyin vəzifəsi budur müxalifətin. Siyasətin də məqsədi budur. Bu adam ama İləm Əliyev hakimiyyəti mənimsənindən sonra xalqı mənimsənilmiş hakimiyyəti İləm Əliyevin əlindən almağa, hazırlamaq, köyləmək, qaldırmaq əvəzinə başlayıb İləm Əliyevə məsləhətlər verməyə. Bunu belə etsəz yaxşı olar. Burada qanunu belə pozdunuz. Orada bunu pozmayın. Onu belə eləməyin. 25 ildə eyni metodun gedirlər. Səhv deyirəmsə, bu da deyən ki, köpək olsan, yalan danışırsan. Açın, hamısının çıxışlarına baxın. Qardaşlar, Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsində açıq-aydın yazılıbdır ki, hakimiyyətin bir şəxs tərəfindən, bir qrup şəxs tərəfindən, hər hansı birlik tərəfindən mənimsənilməsi yol verilməzdir və ən ağır cinayətdir. 11 apreldə hakimiyyət mənimsənilib. Ən ağır cinayət baş verib. Kimə qarşı? Azərbaycan xalqının iradəsinə qarşı, xalqın maraqlarına qarşı, dövlətimizə qarşı. Xalq nə eləməlidir? Xalq üsyan eləyib, öz hakimiyyətini mənimsəyənlərin əlindən almalıdır. Bunu kim təşkil eləməlidir? Bunu müxalifə təşkil eləməlidir. Eləyirmi? Göz qabağındadır. Mən görəndə ki, artıq bulay oyunları bitirdilər. 11 apreldən sonra da bir bitin getirib sakitləşdirdilər. Yenə 25 ildə olduğu kimi prosesi aparmaq istəyirlər. Mən Azər Freedom vasitəsilə, qardaşlar, sizlərin köməyi ilə yeni bir mübarizə metodu təşkil elədim və yeni bir hərəkət başlattıq. Təbii ki, bu məsələ də mən tək deyiləm. Mən deyəndə mənə düzgün başa düşün. Mən təkəbbürdən uzaq adamım və heç bir niyyətim adım yoxdur. Mənim marağım yoxdur. Dedim, mənim tək marağım balalarımın gələcəyini, Azərbaycanda nəvələrimin gələcəyini təmin eləməkdir. Tək marağım o ölkədə, o torbada insan kimi yaşamaqdır. Tək məqsədim 5 milyon xarici soydaşımızın, orada-burada sürgün həyatı yaşayan insanların insan kimi qəlb rahatlığı ilə o ölkəyə dönüb yaşamaları təmin eləməkdir. Məqsədim mənim budur. Başqa heç bir məqsədim yox şəxsi. Ehtiyacım adım yoxdur mənim heç deyə. Yaşayırım özüm üçün. Sizin çoxunuzdan da çox yaxşı yaşayıram. Başa düşün bunu bir dəfəlik. Burada ama tək mən deyiləm. Mən de Avropada fəaliyyət göstərən gənclər, ara televizyalar. Ancaq mən bir şeyi müşahidə elədim. Oturdum, analiz elədim. Bütün bu televizyalar, hamısını tökdüm qabağıma, başladım analiz eləməyə. Baxdım, gördüm ki, danışanların hamısı sadəcə danışır. Bəlkə özlərinin siyasi təcrübəsi yoxdur, bilmirəm, bəzi idarə olunur belənsi. Bunlar məqsəd yönlü iş aparmırlar. Məsələn, tənqid eləyirlər, söylər hakimiyyəti, amma xalqı rejimin aradan qaldırılması istiqamətində İstənilən kimi, lazım olan kimi köylə bilmirlər, formulaşdıra bilmirlər. Mən bunu gördüm. Bu boşluğu gördüm. Bu boşluqdur mu? Boşluq kimi də qəbul oluna bilər. Bu qəsd edilən hərəkətdirmi? Mənim bax son gəldiyim nəticələr artıq odur ki, bu qəsdlə edilən hərəkətdir. Hakimiyyət bilsin nə edibdir. Hakimiyyətdə o qədər pulu var ki, o qədər pulu var. O necəndə, onun kağısını paylayır ora bura. Bütün sahələri öz adamını doldurub. Sənə bilə qulaq asılın ləzzət edir. Zavar oğlu, al mikrofonu, söyür, Heydər Əliyevi, İləm Əliyevi. Öyle küsə söhüklərindən, yıxıb söhüyür. Sən ürəyindən xəbər verir axı. İləm Əliyev sənə yandırıb axı, sənə vətəndən didərgin salıb, sənə al saldırıb, sənə işsiz, güçsüz, pulsuz. Sənə ləzzət edir. Nə yaxşı ola, nə yaxşı söhür. Söhür, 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 söhür. Sən də ləzzət alırsan, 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 alırsan. Sonra? Sonra nə olsun? Söyə-söyə davam eləməliyik. Evimizdə oturub sadəcə ləzzət almaqla işimizi bitmişsə belə eləməliyikmi? Necə olmalıdır? Və mən qərara gəldim ki, yo, belə olmaz. Xalqı təşkilatlandırıb, ruhlandırıb, əvvəl vəziyyəti xalqı izləmək lazımdır. Bunu mən apardığım işləri mən sizə deyim.
Bilirsiniz dostlar, evvel real vəziyyəti xalqiyyat başa salmaq lazımdır. Mən onu elədim. Mən sizə Heydər Əliyevin kim olduğunu göstərdim. Subutlarla, özdə nağılla, fərziyyəyle yox. Şahid ifadələriyle və faktlarla. Heydərizmin mahiyyətini sizə təqdim elədim. İlham Əliyevin özünün kim olduğunu məqsədlərini sizə təqdim elədim. Vəziyyətimizi hamı gördü, bildi. Sonra xalqın özünə olan inamını, öz gücünə olan inamını bərpa eləmək lazımdır. Başladı o prosesə. Nətə getdi o proses? Özünüzdən nə istədiniz? Düzələdik, səhv elədik. Başa düşdüm. Düzələdik, əlbəttə düzələdik. Hər bir adamın içərisində birinci mənlik şuur oyandı. Şəxsiyyət, ləyəqət hissi oyandı. Hər biriniz başa düşdünüz, bir yaşamaq olmaz. Və biz doğrudan da istəsək bazararıq. Və hər birinizin içində o inan qurbanaşdı. Düzdür mü? O həvəs yarandı. Üçüncü mərhələdə biz çalışdıq ki, təbliğatımız elə quraq ki, siz tək olmadığınızı hiss eləyəsiniz. Biləsiniz ki, bu mübarizədə sən tək deyilsən və mütləq qalib gələcəksən, çünki köməklərin çoxdur, köməkçilərin çoxdur. Biz bunu elədik. Pis yaxşı Azərfilmin vasitəsi ilə, yaymaqla, müəyyən telefon zəngləri ilə sizə gördünüz ki, siz tək deyilsiniz. Dördüncü mərhələdə isə artıq məqsəd yönlü şəkildə mən sizin beyninizə ideyalar ötürməyə başladım ki, hazırlaşın, hakimiyyəti qovmaq lazımdır. Gün müəyyənləşdirək, bir payız axşamı, axşam saat 19, bir payız axşamı. Burada hakimiyyət başa düşdü ki, deyəsən, bu dəfə ona qarşı mübarizə elmi əsaslarla aparılır. Bu nəsə törədəcək. Burada işlər əhli oldu. Nə oldu? İyun ayından bunu başa düşdülər. İyun ayından başladılar birinci mənim şəxsiyyətimin əleyhinə. Avropadan bir dost qardaşım dediyim adamın əleyhinə başladılar mənim əleyhimə təbliğata. Sonra televiziyamızın əleyhinə 40 minlik kanalı bağlatdılar. Yenə həmin Əli Kərimli, Cəmrə Sənli, Osman qızı. Sizə soruşuram, siz bir Azərbaycanlı kimi heç özünüzə bir sual verdiniz ki, əcəba 40 min abunəsi olan bu Azərbaycan dili bir televiziyanı özünü müxalifətçi sayan, güya müxalifət fəaliyyəti göstərən Əli Kərim, Cəmrə Sənli və Osmanlı tərəfindən niyə bağlanmalıdır? Bunu bağlanan özlər kimdir? Bu nə məsələ, de belə. Sən çıxarırsan öz kanalında Cəmrə Sənlini və Tofiq Yağqubunu mənim əleyhimə ağzına gələn küsə sözdən danışırsan. Bak, böhtən atırsınız, nağıl danışırsınız. Məni gözdən sarırsınız. Məni efirə çağırıb demirsən, Cəmal Qurban Məhmudov, gəl görə elə sənin haqqında belə şeylər var danışırlar. Öz səsi ondan özün belə şeylər deyirsən. Mən sənə cavab verən kimi mənə kanalımı bağlatdırırsan. Azərbaycanlılar, bu suallara sözünüzə cavab verməyincə azad ola bilməyəcəksiniz. Bunu mən sizə deyirəm Qurban Məhmudov kimi. Bir millət ki, haqqı görə-görə özün körlüğa qoyacaq, o millət nə azad ola bilər, onun azad olmaq haqqı yoxdur. Çünki onun ləyəqəti çatmır azad olmağa. Allah heç vaxt sənə kömək eləməz. Bunu bilin. Soruşuram sizdən. Hansınız soruşdunuz ki, özünüzdə nə olan yox, ola bəllidir. Bir özünüzə sual verdinizmi ki, bir düşünəsiniz ki, nə baş verir? Qurban Məhmudov bizə deyir ki, İlham Əliyev rejimi yıxmaq üçün hazırlaşın, təşkilatlanın. Gecə gündüz bu iş aparır. Bu tərəfdən də 3-4 adamı çıxır, xeyrə sən acilsin. Deyir, amma subut yox. Deyir, amma subut yox, qurban mədə işinə aparır, davam edir. Və onun kanalını bağlatdırırlar. 40 min Azərbaycanlının abunəsi olan kanalı bağlatdırırlar. Niyə? Soruşdunuzmu özünüzdən? Soruşun da bilir. Bir düşünün, başınızı sanışa görə, nə baş verir? Niyə? Əgər doğrudan da siz həqiqətən İlham Əliyev rejimin əleyhinəsizsə, belə görüntü yaratmırsınızsa, doğrudan da rejimin dəyişməsində maraqlısınızsa, Qurban Məhmudov kimi, Azərfilm ailəsi kimi, və siz doğrudan da hakimiyyətin qarşısında gözü kölgəli deyilsinizsə, niyə Qurban Məhmudov kimi hərəkət eləmirsiniz? Əksinə badaraq ya bağlatırırsınız? Niyə? Anlamadım. Bu suala cavab verə bilərsiniz mənə səhmətənlər. Buna qoyduk yaddaşa. Yazın yaddaşımı qırağına. Mən başladım, artıq o ictimai şuuru hazırladıq. Dediyim o 4-5 mərhələni keçəndən sonra indi gəlir axı bu oyanmış xalqı fiziki baxımdan
yerinde təşkilatlandırmaq, bunu sadəcə ora burada oturmağın eləmək olmaz. Mən buradan televiziya vasitəsilə onu eləyərəm, xaos yaranır ölkədə. Biz ölkədə fiziki təşkilatlanmaqla məşğul olmalıyıq. Yəni kütləni ağıllı başlı idarə eləmək üçün adamlar müəyyənləşməlidir. Bunun üçün nə etmək lazımdır? Bir təşkilat qurulmalıdır. O təşkilat xalqın içə getməlidir. Başlayıb aşağılardan xalqın içindən o təşkilatlanmanı aparmalıyıq ki, məqam çatanda, hazır olanda Azərfilm vasitəsilə bir dənə mesaj göndərək bitsin bu şeylər. Hakimiyyət dostlar, bizim apardığımız bu işi bizdən də yaxşı bilir. Ha? Onun elə belə barmaq arası baxmayın. Hakimiyyətin politexnologları, necə ki biz oynadırıq barmağında. Bəli, bu Əli Kərimgili. Azərbaycan müxalifətinizə 25 ildir belə-belə barmağında fırladır. Bilin ki, onlar da bizdən də sabahdırlar. Bu da bizdən qabiliyyətlidirlər ki, 25 ildir anamızı ağladırlar. 5 milyon dilərgin sarıblar xaricdə, qalan 5 milyonda başına it oynatırlar. Hakimiyyət gördü bu şeyləri. Ki, deyəsən, bu Azərfilm nəsə məqsəd yönü gedir, taxt silkələnməyə başlayıb. Onda nə edirlər? Dediyim kimi, yurnalında başladılar. Birinci bizim televizyon bağladılar. Mənim öz şəxsiyyətim əleyhinə başladılar nağıllar uydurmağa. Və arxasınca, mən elan eləyəndə ki, başlayaq artıq o növbəti mərhələni təşkilatlanmaya müxalifət birləşsin, onun hesabına biz xalqı qaldıraq ayağa. Nə baş verdi? 3-4 gündən sonra dərhal Əli Kərimli elan elədi ki, sən demə, bu da bu müxalifətin birlik istiqamətində iş aparır. Hətta müxalifətindən danışıq aparır, nə bilim, reyalın danışıq aparır, belə bir təbliğat başladı. Nə oldu dostlar? Soruşam sizdən, nə oldu? O danışıqdan axı nə oldu? Müxalifətindən bir araya gəlindi mi? Reyalın bir araya gəlindi mi? Və adam birinci gündən azadlıq hərəkatının, bizim yaratmaq istədiyimiz bu hərəkat əleyhinə açıq şəkildə təbliğat apardı. 29 sentyabr mitingi təşkil olundu Qarabağ Komitəsi tərəfindən. Mitingin əleyhinə təbliğat apardı açıq şəkildə, utanmadan, çəkinmədən. Halbuki bizə xalqın fəallaşması lazım idi bir. Burada sizə bir şey deyim mən. Bunu açıq deyirim ki, mənə incə öz bilər. Qarabağ Komitəsinin daxilində hakimiyyətin əlində olan xeyl adam var. Bunu mən də bilirəm. İskəndəv edə bilir. O da otundan çoxu bilir kim kimi işləyir. Hamı bilir. Ancaq mən oturdum fikirləşdim ki, bu 29 sentyabr mitingi hökumətə nəyə lazımdır? Doğrudan da hökumətə lazım idi o miting. Amma niyə? Nəyə lazımdır? Bax, oturdu hökumət yerində. Xalq qoyun ki, məni başlayıb, başını zabaşağı yaşayır. Həyatı ilə barışıb. Bu da istədiyini dağıdı sökür. Birdən-birə bu mitik nəyə lazımdır? Məlum oldu ki, hakimiyyət Qarabağı verməyə hazırlaşır. Ermənilərə ən güclü status, nə bilim, nə faktik olaraq söhbət Qarabağın verilməsindən gedir. Və bu mitingi ona görə təşkil edir ki, miting baş tutmasın, ya da ora az adam gəlsin, bununla da birinci növbədə xalqın özünə inandırsın ki, sən şərəfsiz xalqsan. Sən Qarabağda İslam müstəqil, mən də getdim, verdim, nə istəyirsən? Bunu mən gördüm. Bunu təhəm mən yox. Azərbaycanda görən çox siyasətçi oldu. Görməyən bir Əli Kərimli oldu. Milli şura oldu. Ona görə o mitingin əleyhinə başladı təbliğat aparmağa. Görə biz bilmirik ki, orada onun təşkil edənlərin arasında hökumət adamları var. Və ora 5-6 min adamın gəlməsi Azərfilmin çağırışı ilə. Hakimiyyəti qorxudu, narahat elədi. Yo, bu millət deyəsən, artıq idarə olunur hardansa. Hardan? Azərfilmlə. Bunu xalq gördü, hökumət gördü. Ona görə növbəti oktyabr ayında, hətta müstəqilliklə bağlı belə 18 oktyabrda mitingə icazə verilmədi. Noyabrda icazə verilmədi. Niyə? Dostlar, əsən vətənlər, bu hakimiyyət, tək bu bizim hakimiyyət yox. Bütün diktaturalar xalqların fəallığından qorxurlar. Xalq fəallaşdı, diktaturanın sonu yaxınlaşır. Ona görə icazə vermədilər. Yavaşca söndürdülər, fikirdirsiniz. Mən bunu gördüm. Ona görə təşkilatlanmanı sürətləndirdi ki, tez müxalif partiyalarla birləşsin. Biz bunu elan edən kimi, yenə deyirəm, Əli Kərimli qalxdı ki, mən də birlik yaradıram. Və durdu televiziyada həyasızcasına danışdı ki, bu birlik mənim əleyhimədir, bizim əleyhimizədir.
Və ictimai şuura məhz bunu yeritdilər qəsdindən. Müxalifət daxilində qarşıduran qruplar obrazını yaratdı. Çünki özü zibilinə bələddir axı. Özü bilir ki, bu nə eləyəcək? Ağaları ondan bunu tələb eləyəcək. Bu nə elədi? Bu nə elədi? Açıq şəkildə. Və nəticə nə oldu, dostlar? Biz toparlandı 21-23 partiya. Pis yaxşı. Bəli, onların da arasında hökumət işləyənlər var. Bunu mən bilmirəm bəyə. Mən bilmirəm ki, bu partiyaların arasında kimlər hakimiyyətlə əlaqəsi var. Olsun. Mənə onların əlaqəsi ziyan vurmursa, ziyan vurana qədər mənə qəbuldur. Çünki mənə o adamların birliyi yox. Mənə xalqımın özünə gəlməsi lazımdır. Xalqı öldürüblər. Xalqın ruhunu sındırıblar. Biz xalqı reanimasiya edirik. O reanimasiya şəraitində həkim paltarına bir çoban da girə bilər ora. Bir müəllim də girə bilər ora. Yəni, həkim deyil, amma xalatı həkim xalatıdır. O xəstədə özünə inham yaratmaq üçün ki, deyəsən mənə köməyə gəldilər, gələn həkimlərdir. O, onların xalatından həkim olduqlarını bilir. Onların beyninin, ruhunu için görmür. Bu xalq, o xəstə vəziyyətindədir. Onu mən görürəm. Onu mən gözəl görürəm. Mən gözəl bilirəm ki, hakimiyyətlə əlaqəsi olan da, hakimiyyət tərəfindən maliyyələşdirilən də bugün gəlib oturacaq orada. Otursun. Yenə deyirəm, mənə xalq lazımdır, xalq. Bu müxalifət heç bir vaxt birləşməyəcək. Bunu açın qulağınızı eşidin. Necə ki, birləşmir 25 ildir. Birləşməməyində bircə səbəbi var. Çünki bunların hamısı, 90% hamısı demək biraz günah olur mənim tərəfimdən. Əksəriyyəti hakimiyyətin bu və ya digər qolu ilə bağlılığı var. Maliyyələşib niyə qədər? Mandat alıb. Gedib oturub, o deyir, Heydər mənim deyir, çörəyimi yeyibsən. Bu Cəmil Həsənlidir, Əli Kərimdə Heydərin çörəyini yeyiblər. İndi sən buna qədər nətə çıxa bilərsən ki? Bu Gültəkin 10 il, ya 15 il bunlarla qoşulub gedib Avropaya ikra daşıyıblar. Kimin haqqında daha çox şantaj materiali olar? Qurban Məmmədovun, yoxsa Gültəkinin? Ay millət, ay həzərat, ay insanlar. Bir düşünürsünüzmü? Mən bu şeyləri açıq danışacağım bundan sonra. Artıq elə məqam gəlibdir ki, mən belə baxıram ki, xalqın yeni beynini qarışdırmağa çalışırlar. İmkan verməyəcəm heç kəsə. Biz birlik dedik, Əli Kərimi birlik dedik. Biz yaratıb birliyi, Əli Kərimin birliyi yoxdur orada da. Biz xalqa müraciət elədik ki, 20 yanvarda yığışırıq, saat 2-də. Açın, hamısı var internetdə. Bu Əli Kərimli elan elədik ki, biz də yığışırıq saat 1-də. Bir saat qabağa saldı. Lab yaxşı. Halbuki, o da əgər doğrudan rejimin əleyhinədirsə, doğrudan da hakimiyyətin getməsini istəyirsə, o kütləvinin təmin olunmasına maraqlı olmalıdır axı bu. O da deməlidir ki, biz də saat 2-də yığışaq ora. O tam tərtib bir də yığışaq. Dünən mitingdə isə miting iştirakçılarına elan elədi ki, sabah saat 3-də yığışın. Saat 2-də Azadlıq Hərəkatının təşəbbüs qrupu və Azad Fidim ailəsi saat 2-də yığışır, 3-də həmin Əli Kərimlinin dəstəsi. Niyə yenə bir yerdə yox? Çünki tapşırıq parçalamadır. Başqa cür hərəkət edə bilməz. Biz ayın 20-sinə ümumi toparlanma elan elədik. Üstündə bir iki gün keçdi, həmin Əli Kərimli ayın 19-da miting. Niyə? Soruşuram. Niyə? Niyə ayın 19-una? Niyə bir həftə əvvəl yox, bir həftə sonra yox? Avropa Şurası zaten qərar verdi o gün dedim. Mitingdə iki gün qaba qərar verilibdir. Bu miting axı keçirməkdə məqsəd nədir? Ayın 19-da nəyi nail olmaq istəyirsiniz? Qonun otağı deyin. Yoxdur, cavab yoxdur. Əzizən vətənlər, söhbət nədən gedir? Söhbət ondan gedir ki, məhz Əli Kərimin əliyinə Azərbaycan müxalifəti, müxalifət yox, müxalifət onsuz da parça vəziyyətdədir. Heç o biləşəsi deyil. Xalqın, müxalif fikirli xalqın, millətin bir araya gəlməsinə imkan verilmir. Bundan qurtuluşun yolu varmı? Var. Qurtuluş səndədir, Azərbaycan xalqındadır. Ya sən barmağı ona göstərməlisən ki, ay Qurban Məmmədov, salqın sənsən, sənin bu Azad Fidim kanalın ziyanlı təbadə aparır, bu iləməli belə oğlandı, iləm Əli Kərimə belə oğlandı, sən bas bayrağı üzü istəyirəm, mən buranı söndürüm, gedim işimdə alınca.
Ya da bundan sonra hiç olmazsa aldanmayasınız. Ali Kerimli'ye de başkalarına da yerin gösterirsiniz. Öz mövgeyinizle. Azametindir. Bir şey bilin. Bu muhalefet partileri hiçbir vakit birleşesi değiller. Bir araya gelesi değiller. Çünkü dedim bayakları. Onların bir bazıları birbaşa hakimiyyatın yanındadırlar. Bazıları müəyyən də pul alıblar. Neçə illərdir mandat alıb, nə eləyiblər? Bunlar birləşə bilməzlər. Çünki əmr oradan gəlir. İlham Əliyevin kabinetindən, Ələsanovdan. Oradan gəlir ki, bunu burada sən bunu belə edəsən, bunu belə edə. Bizə xalqın birliyi lazımdır. Bu prosesi mən ne belə aparım? Prosesi belə aparım ki, sən bir xalq olaraq bir dəfə görəsən kim kimdir, kimin hərəkəti nədir. Ola bilsin ki, bugün mənim sözüm bu dediklərim, sənə xoş gəlsin. Sənə ləzzət eləsin. Amma sən axıb düşünməlisən ki, bu dedi bu adam bu sözləri. Bəyən məqsəd bunun bu söz deməkdir sadəcə olaraq. Mən bundan ləzzət almağımdır sonra. Bu rejim dəyişməyəcəksə, bu deyilən hərəkət sözlərin, bu keçirilən mitinglərin, bu iclasların nə xeyri var? Siyasət, məqsəd yönlülük və ardıcıllıq sevir dostlar. Siyasət aydınlıq sevir, məqsədin aydınlığını. Mübarizə vasitələrinin aydınlığını. Xalqla açıq danışmaq lazımdır. Ki, ay millət, sənin başa gələn faciə budur, qurtuluşun yolu budur, vasitələr də budur. Məqsədimiz də odur. Nə əldə eləyəcək? Məsələ budur. Bugün Azərbaycanda Əli Kərimin şəxslərin apardığı siyasətə inanan, səmimi olaraq inanan minlərlə adam var. Mən bugün bu dəqiqədə qərar verə bilərəm, fəaliyyətimi dayandırım. Fəaliyyətimi tamam, dayandırım. 25 ilə şans verək. Əlimizi bəyə qoyaq, bəyə qoyaq. Otur gözləyək. 26-sı miting. 32-sı miting. 38-sı miting. Sonra? Nə vaxta qədər? 25 il bəs deyil sizə. 25 il bəs deyil dostlar. Dostlar. Xaricdə yaşayan, qürbətdə olan qardaşlarımız. Mən gözəl bilirəm, mənim bu dediklərimə inanmaq, bunu həzm eləmək çox çətindir. İnsan belə yaradılıb ki, bir yerə pul qoyubsa, puldan başlayırıq, inanıbsa, ümid edibsə, birdən-birə ümidlərin puç olması insanı narahat edir. İnandığı obyektin birdən-birə saxta olduğunu dərk eləməyin özü insana bir ilk növbədə o hələ inəmzat bir yana özünə özünün belə deyə ifşa olunmağından narahat olur insan ki, mənə deyəcək ki, kim inanır be? Məsələn, neçə ildə hara baxırdın? Görmürdün? Mən sizə qınamıram, dostlar. Mən onların içərisində olmuşam 25 il. Mən 25 ildən sonra başa düşmüşəm ki, yol səhvdir. Metod səhvdir. Mən 25 ildən sonra bunu tanıya bilmişəm. Çünki bütün şübhələrimi şübhə mərhələsində saxlamamışam. Sarışmışam hər bir adam haqqında axıra qədər dəqiqləşdirmək, bu kim ne bu adam? Bu kimi iş deyir? Bunun məqsədi nədir? Son söz duyamısın kimsən? Ona görə cəmisi bir il oturdum mən Milli Şurada. Və onlara görəndən sonra, biləndən sonra sakitən çəkildim kənara. Və niyə mən o vaxt çəkiləndən sonra danışmadım, demədim Milli Şura haqqında, Əlkərimin haqqında? Çünki onda ictimai rəy mənim deyəcəklərimi qətiyyən qəbul etmək üzündə deyildi. Qətiyyən. Və mən açıq deyim ki, bir şey də bilə bilmirdim mən. Mən 3-cü dəfə həbsxanada olanda, 2013-cü ildə, məni 2014-də buraxmaq məsələsi otlarqa çıxanda, mənə açıqlarına təşrif edədilər. Bunu demişəm bir dəfə. Biz səni buraxaraq bir şərt edən ki, sən çıxdığın gündən Əli Kərminin əleyhini danışasın. Özdə ifadə özü istəyən beləndisi oldu ki, Əli Kərmi hüzum edəsin. O sözü deyən adama mən dedim ki, it, bu təşrif mənə eləyənlərdir, olan zat köküdür. Və bu təşrifi bir də mənə eləməmişsin, mən eşitməmişsəm deyə şeyləri. Mənə lazım deyil. Mən onda açığı inandım, öz-özümə fikirləşdim ki, deyəsən, əli doğrudan da ciddi müxalifətdir. Bu hökumət bundan qorxur ona görə deyək ki, sən də çıx beləncə elə buna qarşı. Mən 2014-ün dekabrda çıxdım. Mən Əli Kərimlə qarşı hərəkət elədim mi? Qətiyyən. Gittim oturdum Milli Şurada. Və Əli Kərimlə həmişə təbliğ elədim, müdafiə elədim. Çünki inanmışdım ki, doğrudan da bu müxalifətçidir.
Ve günlerin bir günü, bu günleri artık benim hakkımda ağzı yalan danışan Dahit Zəfərov adlı bu cavan oğlan var ya Avrupa'da. Onun söhbətlərini ve qurasında onun bir mühazəsini işittim ve düzdür. Ben onda açıq bu barədə belə yaxın adamlarımla söhbət eləmişdim ki, hökumət bu təşrifi mən eləyir. Sizcə məqsəd Əli Kərimini gözdən sanmaq diyorsun məni. Mən bunun praktikasını bildim ama nəzəriyyəsini bilmirdim. Açıq etiraf edirəm ki, bunu da öyrəndim Nahid Cəfərovdan. O vaxt məni bu təşrif eləyəndə hökumət dostlar diqqətlə qulaq asın. Bunlar da incə məsələlər deyə bunlar. Bunlar siyasi dərslərdir, bunlar öyrənmək lazımdır. Hökumət mənə təşrif edir ki, biz səni buraxara bir şərtlə ki, sən çıxan kimi Əliyə hücum edəsən. Mən deyirəm, mənə lazım deyil. Çıxmaq istəmirəm. Və mənə əslən vətənlər, onu bilərsiniz. 2014-cü ilin dekabrın 29-unda mən bilməmişəm mənə buraxacaqlar. Məni rəyət çağırıb ki, sən geyin paltarını sabah səni buraxırlar. Ona görə çıxanda, həbsxanda mən həbsxana paltarında çıxmışam. Türmənin qabağında şəklimiz var. Sərdar Əli Vəli ilə mən o qarışıqlı qəşəng geyimli toy paltarında mən də cinayətkar formasında. Gülməyin çıxacaq ümidi yox idi. Bunlar görüb ki, deyəsən bu qurban heç nəyə tab olmadı. Özün qoyub dəlliyə. Onsuz da işte yazır, pozur, daha çox işe varır, buraxa keçsin. Həm də quş qoyaq da Avropaya deyək ki, bu siyasi məhbusunu bir buraxdıq. Mən çıxdım, oturdum Milli Şurada. Bir ildən sonra çəkildim kənara, başımı saldım. 2000, baxın, 15-in dekabrından çıxmışam mən oradan. 2016, 2017, 2018. Bir kəmə mənim bilindən söz eşitdiniz, şeyə, Əli Kərimiyə qarşı, ya Milli Şuraya qarşı, zaten ya. Ayrılanda Zabitlər Parkını dəvət edib mənə Əli Kərimli, 2 saat yalvarıb mənə ki, bəy getmə, bəy, bizə də ziyan olacaq, özü də ziyan olacaq, demişəm ki, mənlik deyil, siz də mənim küsumaz. Özünü belə baş salmışam ki, mənim xarakterim sizin apardığınızə uyğun deyil. Ki, bir komanda ayaq deyil, çünki mən buna danışıb vaxtınızı almaq istəmirəm dostlar. Ama yeri geldiyse bunlar hamı açıp danışacağım xalqa. Ki biz komanda ayak diye bunu belə eləməliyik. Biz komanda ayak diye bu işi hamımız belə eləməliyik. Mən nedir bu? Mən haqq adamıyam. Mən düz bildiyimi deyən adamım. Sən siyasi məqsədi o görə kimisə şərliyəsənsə ki bu agentdir. Mən də sən deyən deməliyəm. Mən nedir bu şey? Əleyhizə söz danışmıram ama sizlə də bir olmuram. Getdik. 2 saat yalvarıb mən razı verməmişim ki geri qaydam. İndi tərbiyəsiz tərbiyəsiz utanmadan. O da Gültəkin də, Cəmil də ideyə ilə ki, mən şəriət dövlətini qurmaq istəmişəm. Buna görə mənə də qovublar. Mən bu əxlaqsız yalandan sonra ümumiyyətlə bir dəfəli nöqtə qoydum ki, deyirsən, bütün şübhələr yerində doğrudur. Bu adamların əxlaqı göz qabağındadır artıq. Nəysə, mən Milli Şuradan çıxdım. Günlərin bir günü, 2-3 ildən sonra, bir baxın, bu tarixləri mən deyirəm ki, biləsiniz. Bu Nahid Cəfərov bir nəzərə söhbət eləyirdi. Dedi ki, siyasətdə belə bir şey var. Müxalifətdə kimisə hökumət şişirdir, lider səviyyəsində qaldırır. Ondan sonra özünə təhlükəli olan adamlarla, zərərsizləşdirmək istədiyi adamlarla onun arasında biz lider yaradıb, onları nüfuzdan salır. Onda mən artıq öz təcrübəmlə gətirdim Nahid Cəfərovun bu nəzərə söhbətini tutuşdurmuş ki, o rol bitiribdi Əli Kərimliyə. Diqqətlə fikir versəz, hər dəfə nüfuzdan düşmə məqamında hökumət bir addım atır, çalışır ki, Əli Kərimli nüfuzu saxlasın müəyyən məqamına, səviyyədə. Kim onun əleyinə çıxıb, cəmiyyətdə vaxtı ilə Əbülfəz Elçibəy, Allah rəhmət eləsin, belə bir rolda olubdu. Əbülfəz Elçibəy həqiqətən də bir ümumxalq lideri idi, bir mənəviyyat daşıyıcısı, dəyərlə daşıyıcısı idi. Onun əleyinə kim çıxdı, hörmətdən düşdü. Ərzada qardaşları, nə bilim, başqa-başa partiyalar, hamısı da bir nəfər kimi. İndi hökumət Nahid Cəfərovun dediyi kimi, o nəzəriyyə uyğun olaraq, Əli Kərimin zorla şişirdi veriblər müxalifət lideri. Və ayrı adamlara deyirlər ki, söy onu. Qurban Məhmədov fikirləşim görür 2014-cü ildə çıxanda, 2015-də, 2016-də, 2017-ci ildə, Əli Kərimin əleyhinə indi dediklərini desəydi, siz inanardınız mı qurbanı? Deyirək, xəyanətkara bax, çıxıb demədə satqındır bax, o buna görə eləyir. İndi artıq hər şey göz qabağındadır, maskara düşüb, hər şey ortalıqdadır. Ki, mənim bu deməyə ehtiyacım da yoxdur. Amma burada bir incə məsələ var.
İctimai rəy olduqca həssasdır və adamlara o qədər zülm verib ki, bu hakimiyyət. Adamlar qurtulmaq üçün istənilən toplu şeyə tədbirə can atır. İstənilən kütlə hərəkətə can atır insanlar. Mən başa düşürəm. Mən də o hissləri yaşayıram və yaxud yaşamışam vaxtıyla. Məsələn, mən fikirləşmişəm ki, əşi, mənə nə daxil var, Axıcının rəhbəri, Etibar Məmmədovundan, Qəmbərin, Əbdə, hansı qruplarına davadalış var, birləşin, cəhənnəm olun, mən həbsxanadayım. 90-cı ildə həbsdə yatıram, azad olmaq istəyirəm, əziyyət çəkirəm, ailəm başsız, zülüm içindəyəm. Məni maraqlandırmır, ev yuxarıdakı nə baş verir. Mən fərd olaraq, bioloji varlıq olaraq öz azadlığımı fikirləşirəm, ilk olaraq. Öz qarımı fikirləşirəm, öz fizikamı fikirləşirəm ki, xilas olum. Amma siyasət başqa şeydir. Onlar birləşmirlər orada. Etibar Məmməd olan İsa Qəmbər komandası, müharibə edirlər axıra qədər, düz deyirlər, siyasət onu tələb edir. Mən isə onu başa düşmək istəmirəm. Başa düşürəm, amma istəmirəm qəbul eləmək. Niyə? Çünki azad olmaq istəyirəm. Çünki ağrıyan zam mənəm. İsa Qəmbərlə Etibar Məmmədov deyil, liderlər deyil. Eyni proses bugün davam eləməkdədir. Azərbaycan xalqı bizdən birlik istəyir. Onu qətiyyə maraqlandırmır ki, sən kimsən, Əli kimdir, Əli kimi məkdimi, əşi birlik var, toplantı var, 19 yanvara mitik təyin olub, əkkət də ora. Bəlkə nəsə oldu, dostlar, siyasət, bəlkələrə sevmir. Bəlkə nə olmur siyasət. Ayın 19-unda orada, o mitikdə 15-20 yox, 60 bində olsa, heç bir xeyri yoxdur. Çünki lider satqındır. Bunu mən sizə deyirəm, mən Qurban Cəlaloğlu kimi istənilən yerdə də sübut eləməyə hazıram, yenidirəm, fakta göz qabağında da artıq. Əgər bu adam 25 ildə eyni oyunu oynayırsa, eyni metodlarına idarə olunursa, 25 ildə bundan sonra heç bir dəyişdə orası deyil. Əli Kərinin əsr real gücü əsr vətənlər. Özü həbs olunanda görsəndir. Əli Kərinin real gücü sosial şəbəkələrdə oturduğu və 150 adam o söhür söyənlər ki var, onun bunun haqqında çəksinlə, yasınlə, biyədə, olardı məsələn. Bu mitikdən kənarda 10 milyon Azərbaycanlı var. Bu adamın bugün vəzifəsi İlham Əliyev rejimi ilə qəzəbli xalq arasında bu ferzonası yaratmaq da onu yaradıb. Mən bunu niyə bugünlər açıqca danışıram ki, gördüm ki, proses ağır gedir. Bizim başlattığımız prosesə əngəl olanlar var. Xalqı çaşdırırlar. Amma hamı bilsin, bu rejimdən xilasın tək bir yolu xalqın bütövlüyünün bir araya gəlməsidir. Müxalifətin yox. Amandır müxalifətin yox, dostlar, əzəmədənlər. Bunu deyirəm, ölüb gedəcəyəm, gəlib qəbrim üstə tüpürüb deyəcəyə alçaqsan bunu demiş naqı. Biz niyə başa düşmədik, işitmədik? Müxalifətin yox. Azərbaycan müxalifətindən əlinizi üzün. Eşidirsiniz məni? Birləşdirlər, birləşmədilər, bir ay gəldilər, gəlmədilər. Sən ümidin özünə bağlamalısın. Özünə. Bu rejimdən, özdə bu rejim deyən tək İlham Əliyevdən yox, tək Mehribandan yox. Onun ətrafında hamı klan, yerlisilik əsasında, nə bilim, mafiya strukturu ilə idarə edənlər var. Azərbaycan xalqı mədəni xalq olduğunu dərk edirsə və bunu da başqa xalqlara göstərmək istəyirsə, bütün bunların hamısından qurtulmalıdır. Yalnız seçki yolu ilə. Türkiyə necə eləncə? Türkiyə variantı necədir? Alman necədir? İngiliz və burada necədir? Eləncə olmalıdır. İtə də xalq səs versə, bir demək ləbbək. İt qardaş, xoş gəlmişsən. Başımıza dəyə-dəyə, səhv qərarlar qəbul eləyə-eləyə, seçməyi, seçilməyi, idarə olunmağı və idarə etməyi öyrənməliyik. Bizim başqa yorumuz yoxdur. Ona görə də dostlar, bugün 20 yanvarda nə baş verdi? Gələ çıxaq 20 yanvara. Həmin o hadisələrin, hərəkətlərin nəticəsi olaraq bugün nə oldu? Saat 2-də Xalq Hərəkatının təşəbbüs qrupunun Azər Firdim ailəsinin toplantısı oldu. Fövqədə Allah Nazirliyin qarşısındakı o baraca dairədə 2000-3000 hərə bir rəqəmdir, fərq eləməz, adamla toplaşdılar. Və bir çoxları mənə zəng elədi, görsətdilər, baxdılar ki, biz bura məhz Azər Firdimin çağırışı ilə gəlmişik. Xalq hərəkatının nümayəndələrinin çağırışı ilə gəlmişik. Saat 3-də də toplandı Əli Kərimli. Siz Əli Kərimlinin xiyabandan keçməsi səhnəsində baxdınızmı? Durlar vaxt kimi deyinə-deyinə 15 nəfərlə danışırız özünə.
Ondan soruşuram mən sizə mətənlər. Nə baş verdi orada? Çox xahiş edirəm hamınız rəylərinizi yazarsınız. Bax, müxarifət toplanıb, mən Əli Kərmini deyirəm. İskəndər Həmidovu və xalq hərəkatını demirəm. Toplanıb Əli Kərimli, ətrafında da 15 min adam misal üçün, 50 min adam. Hakimiyyət bölür bunu bu vəziyyətdə buraxır xiyabana. Qarşıda 500 metr, arxası 500 metr. Əli Kərimli doğrudan da siyasi liderdirsə, doğrudan da hakimiyyətin dəyişməsini istəyirsə, o məqamda nə addım atmalı idi? Soruşam sizdən. Siz olsaydınız nə addım atardınız? Xahiş edirəm. Bizim indi söhbət pəncərəmiz işləmir burada. Mən görmürəm siz nə yazırsınız, amma Facebookda, Adnan Classic-də, sosial şəbəkələrdə yazışmalar gedir, mən bilirəm. Xahiş edirəm, yazın sonra baxacağım orada ki, görürüm hələ, siz siyasətçi olsaydınız o anda onların yerindən nə addım atmalıydınız? Nə eləməli siyasətçi? Qoşunu ilə gəlib durubdu bir yerdə, rəqib və düşmən güyə hesab etdiyi qarşı tərəf onu parçalayır, 3-3-5-5 buraxır irəli. Və o da Dularvaq kimi deyinə-deyinə, həm də orada da səsin yenə daha bir səsində fikir verin, onun səsinin titrənməsinə, tonda, sirsifətinə, orada da müstəqil deyil axı adam. Adamın içindən gəlmir o şeylər. Əsələn, vətənilə bilsin mən neynəməliyim, mən neynəyərdim və neynəməlidir siyasətçi. Mən ona görə sizə müraciət edəndə 20 yanvarla bağlı deyirdim ki, toparlanın. Dostlar, birazdan mən zəngləri qoşacaq, tələsməyin. Mən görəm, zəngləri bayaqdan tələsməyin. Tamamlayıram fikrimi, sizi yordum deyəsən. Mən olsaydım, üzr istəyirəm, niyə mən siz deyirdim ki, 20 yanvar saat 14-də oraya nə qədər adam yığışacağından asılı olaraq baxarıq, qərar verərik. Şimdə bədə yüzdür, 14-də dedi ki, ziyarətdir bu, sakitli olsun və s. Xatırlıysınız mı? İndi təsəvvə ki, mən oradayam, şəxsən Məhməd Urban Cararoğlu. Arxamda da 5 min adam. Mən oraya buraxmırlar. Qardaşım, orada mən bir komandir kimi, mən bir lider, rəhbər kimi, mənə buraxmırsınız, getmirəm, mənə lazım deyil ziyarət. Bəyəm, o gün oraya mən mütlə ziyyətə gitməliyəm. Mənə borcumda adım var. Mən sabah gələrəm, bir sürüm gələrəm. Madə də gəlmək olar. İqim də gəlmək olar. Dönüb öz tərəfdarlarına müradət eləməlisən ki, lidersənsə, sən doğrudan da sən damar varsa, cəsarət varsa, cəmaat, görürsün nə baş verir. Haydi getdi dağlıq şəhərə. Getməyəm ora. Təsəvvə etsin nə baş verəcək. 20 bin, 30 bin adam, arxasında gələn insanların, tökürsən küsələrə, bütün millət qışqıraqca azadda, dünya görür ki, nə baş verir? Nə elə bilmədiniz? Buna kişilik lazımdır, buna cəsarət lazımdır, ki, buna liderlik lazımdır. Yox, əgər sən hakimiyyətin dediyi kimi, otur, dur, gəl, get, keç, eləsənsə, kişisən, mənə özü lider kimi sığaya bilməzsən. Əziz vətənlər, mən istəyirəm, bu barədə açıq danışaq. İndi WhatsApp-ı açıram. Buyurun, bayaqdan zəhirlər gəlir, kimin nə sözü var. Mən efirə buraxacaq. İstəyirəm, bir xalq olaraq bu şeyi müzakirə edək. Nə vaxta qədər bu davam etməlidir? Bu millətin istiləri ilə, duyğuları ilə nə vaxta qədər oynanılacaq? Məndən demək. Həy Allah, xeyirlə, mən elədim. Alo. Axşamınız xeyir, Rubanlar. Axirətiniz xeyir olsun. Axşamlar. Sizə axşam da 12-dir, bizə saat 2-dir, həmin Azərbaycanda 4-5 işləyir. Hə, 5 işləyir Azərbaycanda. O qədər içimizdə ağrı var ki, həqiqətən ağrı var, ha, niyə görə ağrı var? Bilirsiniz, Azərbaycanın gücü ondadır ki, o bəzi 5 hissəni, Dr. Tümsəl bir ədə yazdı ki, 50%, 50 min hazırdır, o, belə bunun sözündə həqiqət var. Yəni, sözünüzün nədədir? Hökumət görür ki, oyananlar 5 başqasını da oyatmağa çalışır. Çalışır ki, bizi bağlasın, bizim səsimizi kəssin. Nə biləyim, o Azərbaycanda da bilirsiniz, insanların o qədər daxilində olan o sıxıntı, əzab, siz dediniz ki, qazanasan da par çıxırıq. Həmin o par, o çıxır. Həmin də istəyir ki, o çıxsın. Amma
ideolojisi olmayan, məqsədi olmayan xaotik bir hərəkat əmələ gəlir. Xaotik hərəkatı da sallanlarım, hər hansı bir qüvvə özünə tərəf istifadə edə bilir. Məsələn, Ukraynada 2005-ci ildə hakimiyyət Ukrayna biz Kuçma deyirdiler. Kuçmasız Ukrayna getirdi Yushchenko hakimiyyətə gəlmək istedi ama geldi bir başka dəstə onu hakimiyyətə ələ aldı ve qazın da qiymətini qalxızdılar. O birisində insanlara çox zülüm verdiler. İndi Ukrayna qıraqdan baxanda demokratiya deyirik. Daxilimizdə demokratik mübarizə böyüdü. Mən Ukraynayım. Yani Azərbaycanda da həmin bir vəziyyət alına bilər. Ona görə də mən İskəndər bəyə dəstəkləyirəm buna görə ki o Əlçübək yolu gedir ve mənim özümün də nazirim olduğuna baxmayaraq şəxsən tanıdığıma göre öz yerinde o başka şeydi. O heç kəs elə bilməsin ki mən İskəndər bəyi tanıyıram deyən onu tərifləyirəm. Yox, İskəndər bəyin məqsədi bugünkü hərəkətləri barışıq ve birləşikdir. Heç olmasa bir onun o 72 yaşında bir aksakal kişinin o küçələrə düşüb, cəmaatı yığıb, birliyi istəyənə dəstəkləyən, məsələn, Əli Kərimli, mən şəxsiyyət, heç kəsin şəxsiyyətinə toxunmaq istəmirəm, amma Heydər Əliyev ömrü boyu danışanda, diqqətlə qulaq asasınız onun çıxışlarında, Heydər Əliyevin çıxışlarında yenilik yox idi. Eyni mətin, eyni söz, bir bağlıca dəyişdirilmiş formada işləyirdilər, həmin sözü təkrarən təkrarən dəfələrdən deyirdi. Və bugün də Əli Kərminin bütün danışıqlarına diqqətlə qulaq asaq, azmaz mətin dəyişməyinə məqsəd, söz dəyişmir. Yəni, mübarizə söhbəti yoxdur da, yalnız sizin özünüzün bir çıxması ki, dedikodu yox. Siz dedikodu başqa şeydir. Bunlar da dedikodu da, bu bilirsiniz nə, öz-özünə deyinməkdir. Yəni, mən deyinirəm, niyə qaz bahadır, ay nə bilim, bu niyə belədir, bunu məsləhət görürük. Qardaş, mən məsləhət istəmirəm, mən istəyirəm hərəkat. Məsləhəti mən istəyəndə mənə verərsiniz. Mən məsləhət istəmirəm. Mən xalq olaraq azadlıq istəyirəm. Bunlar məsləhət verir həm hökumətə, həm mən. Bunlar mən istəmirəm mən. Mən lazımdır bu günlərim xalq uyansın. Oyanmış xalq mübarizə apara bilər. Dəstə-dəstə, kütlə-kütlə. Rus imperiyasının parçalı hökumət siyasəti bugün Azərbaycanda baş alıb gedir. Özdə Rusiyanın özündən güclü bir formada Azərbaycanda hərəkət edir. İki dost, mən xaricdəyəm. Dünən mitingə baxanlar halbuki deyir. Başa salıram ki, bu miting yaxşı. 19-unda olan Azərbaycanda siyasi məhbus yoxdur deyirlərsə, siyasi məhbus azadlığına qarşı mitingin əsası nə idi, məqsədi nə idi? Qarabağ problemi var, dedilər, prezident məşğuldur ondan və ona icazə vermədilər. Yaxşı, Azərbaycanda siyasi məhbus yoxdur, buna icazə verdilər, bunu düşünmək lazımdır da. Yəni, bilirsiniz, elə şeylər var ki, xalqda, xalq döyülü və xalq istəyir, amma xalqın qarşısında gedən bir lider, ideoloji lider lazımdır, ideologiya, qurma, ideologiya lazımdır, o da yoxdur, onu da sizin de yavaş-yavaş açdırırsınız, bu da həqiqətən də xoşlarına gəlmir. Mən təklif edirəm ki, siz bütün hansı bir profillər olur olsun, hansı profil olur olsun, lübov bir profildən çıxın, onu biz istəyiriksə, biz onu paylaşıb artıracaq. Yəni, hələ ki, pek televiziyamız yoxdur, ona gücümüz çatmır. Amma nə hansı vasitənin olsun, bizi yayaq qoy, istər-istəməz. İnqilab belə olmalıdır, başqa zür olmur. İnqilab əziyyətlərdən keçir, inqilab türmələrdən keçir, inqilab mitikdə xoş, dinç yoluna babət deyirdi ki, azadlıq qan bahası ilə qazanır, azadlıq bəxş olunmur insana. Biz əgər qan tökməyəcəksə, biz qorxuruqsa ki, qan tökməyək, o mümkün deyil. Sənin torpağını qanla alıblarsa, torpağını da qanla qaytaracaqlar. Səni döyə-döyə, öldür-öldürə, hakimiyyəti gəlirsə, sən də öldür-öldürə, hakimiyyətdən çıxmalısın. Qətiyyətdə olmaq lazımdır. Çox sağ olun, Qurban bəy. Mən çox təşviş keçirdirəm, bizim səsimizi kəsməsinlər. Çox sağ olun. Rahat olmayın, heç kəsimizin səsimizi kəsə bilməzlər. Əvvəl o deyim ki, mən türmə planını doldurmuşam, indi artıq işləmək planını doldurmalıyam. Mənim türməyə düşmə fikrim yoxdur, bəsdir. 3 potkam var, onu yatmışam, bəsdir. 9 ilə qədər tutmuşam. Alo. Salam, mələk məcə, axşamı xeyr olsun. Ahirətiniz xeyr olsun. Biz də gedmişdik bəyaqları 15-16 nəfər kənddən. Şehirlər yabanından da xalq cəbhəsinin şeyini çatdı, biz üçə çatdı görə gecikmişdik, yəni maşını saxlamağa yer tapa bilmirdik. Biz orada süzdüyən elədik, 15-16 nəfər ki, o başladılar cəmaatı bölməyə, tutmağa, sürəməyə, biz qeyddik dala, bir 30-40 nəfər də qoşuldu bizə. Biz ondan narazı olduq, gəl burada bölürlər, parçalayırlar, bizə lider kimi, gəl düş qabağımıza çıxar, rədd olaq yedək burada. Sən demişsən, sabah ziyarət edəyərik, bir sürgən ziyarət edəyərik, vacib dövdük, bunların oyununa gəlik. İndi həcəl, ancaq bunlar üçün iş 26-si, adam çox idi ya Əli Kərimlinin dalında, deyim sənə 15 minəcən adam vardı, mən bunun özüm canlı şahidiyəm. Ancaq həyif ki, bu gücü
Boş yere istifadə edirlər acı bunlar. Bu qəlb olan şeylerdir kardeşim. Orada 1 milyon adam yığışa verirsen Əli Kərimin əlinə, o 1 milyon insanla neşt edə bilməyəcək o adam. Çünkü onun niyeti de öyle Allah adamı yandırır, tökür ki bu insanlar niye böyle bozluğa verirsiniz? Bu ne deyilir ki ayacı? Bir artık çıkış yolu lazımdı buradaki. Çıkış yolu Bunu bu insanların... insanlar hazırdır, yetişiblər. Bu ne deyilir, benim 42 yaşım var, benim de aklıma gelir bütün hadiseler, mitinglerde. Böyle bir şey olmuyor. Da bundan düzgün istifadə eləmək lazımdır. Bir sənə quzu kesim. Bir şey fikirləşin ki, sabı sönəcək ya bu şey insanlarda həbəskənə. Yani herkese gidecek kullanmağa. Kadar alım sen, məqsəd o deyil. Məqsəd o deyil ki, adamların bayını son 6-7 ayda oyatdığımız o enerjisi var ha. Bu enerjini bu alçaklar yönelsinler müxtəlif yerine söndürsünler o ateşi. Bu dəqiqə apalan oyun budur. Mən o imkan verməyəcəyim. Verme Hacı Bağ, sana quzu kesim. Neyin isen elə öl, ancaq verme buna imkan. Sana quzu kesim. Allah eləməsin. Misal mən də ölüm səni, səndən qabağı mən. Hacı bu getməsin, əldə fürsət düşüb əldən çıxmasın. Narahat elədim, göz öz xeyrə qalsın. Çoxdur, çox sağ olun, sağ olun, var olun. Dostlar, heç kəsə imkan verir. Əvvəla biləsiniz ki, səsimizi kəsə bilməyəcəklər. Burada mənim profilim bağlanacaq. Bizim kanal bağlanacaq. Mən başqa yerlərdən, başqa adamların adını çıxacağım. Heç kəs bunun qabağı kəsə bilməz. Yenə deyirəm, ondan başqa. Əgər Allah bu xalqa azadlıq yazıbsa və şəxsən mənim özümə də bu azadlıqda cüzi bir pay yazıbsa, onu eləyəcək. Yox, yazmayıbsa, onluqdur. Nə baş verir, verirsə xeyir yoxdur. Səsimizi kəsə bilməyəcəklər, onu biləsiniz. Alo. Alo, salam, aleyküm. Aleyküm, salam. Hacı, sizi mən Sankt-Peterburq şəhərindən narahat edirəm. Mənim deməyim, zəng eləməyimin səbəbi bir iki şeydən əlaqədardır. Buyurun. Sizin kanalınız YouTube-da bağlanmışdı. Mən elə axtarırdım, tapa bilmirdim. Və bir iki blogerə yazdım. Adlarını tutmaq istəmirəm. Mən istədiyim odur ki, siz bu işlə məşğulsuz mövqeyiniz birdir də. Bir-birinizlə əlaqə saxlayın, xəcəb bu cəmat sizinlə əlaqəsi kəsilməsin. Mənim istəyim budur. Burada Elvin İsayev bir fikir verdi. Dedi ki, orada miting keçir, burada da, yəni Rusiyada olanlar da yığışmalıdır, miting keçirməlidir. Bu fikir mənim çox xoşuma gəldi. Əl olar. Yəni burada yəni yığışaq, bir Sankt-Peterburq şəhərində mənim düşündüyüm milyondan çox olar, biz burada Azərbaycanlı yaşayırıq. Mən elə fikirləşirəm, dəyik bilməm. Burada yəni ki, Elvin İsayevin azdır da, patrişliyi sizdə çoxdur. Sizdən xahiş edirik. Eləyə bilərsiniz də, cəmatı, 26-sı Azərbaycanda, Bakıda deyirlər ki, yenə miting olacaq da. Yəni, olmayacaq, tarix verin. O, Əli Kərimin oyunbazlığıdır. 26-sında miting olası deyil. No, eşitliyim budur da, yəni bir vaxt təyin edin. Yəni orada, yəni sizə baxan, sizin yəni savadınıza və yaxud danışığınıza mənim çox xoşuma gəlir və danışdığınıza da qulaq asıram. Və Allah sizi canınızı sağ eləsin ki, bu milləti doğru yola, doğru düzgün yola necə deyim, yönəlirsiniz. Burada da yəni biz də yığışmaq istəyirik. Əlbəttə biz də yığışaq, hətta bu biz gedə bilmirik. Burada yığışaq, yəni burada hamı burada yaxşı yaşamır. Yəni hərə gəlib, mən Lişna özüm atasız böyümüşəm, özümü qizbəla ilə fıratmışam Azərbaycanda, görmüşəm, yox, yaşaya bilmirəm uca. Azərbaycanı tərk edib gəlmişəm burada, yəni ki, burada adam kimi bir işdə işləyim, 5-10 manat qazanım, ailəmə də göndərim, özüm də yiyim. Və yəni bu necə deyim, imkanla Azərbaycana gedib orada mitingdə iştirak etmək eləyə bilmirik. Xəcəb burada yığışaq, yəni siz bunları... Onu təşkil edəcəyik, başa düşdüm mən sizi. Əlbəttə, o, bizim planımızda var. Daha yaxşı olardı. Və burada icazə almaq daha yaxşı olardı. Yəni, hökumətdən burada icazə biri qabağa düşdüm. Elvin İsayev buna dedi, mənim çox xoşuma gəldi. Yəni ki, yəni dəstəklədim, mənim kimi burada yüzlərlə adam, minlərlə adam yığışa bilər. Yəni, yığışa bilər. İnşallah onu edəcəyik. Yəni, çox sağ ol, minnətdarım sizə. Sağ olun. Yəni auditoriyamız çoxdur. Yəni Elvinə baxanda, yəni ona görə sizə müraciət elədim. Bir də bir xahişim var. Buyurun. Yəni sizlə əlaqəmiz kəsilir də. Olur sizdə YouTube-da siz yoxsunuz indi də.
Adam bilmir hara baksın, harada axtarsın. Sizin yeni kanalınızı yaxud mən sizə yazdım, WhatsApp'a yazdım. Siz sağ olun, mənə ssılka atdınız, mən girdim Facebook'a. Facebook'um ola bilmirdim. Bunu paylaşın, dostlara xəbər verin ki, hamı bilsin ki, Facebook'da Adına Klasnik'da gedir bizim verilişler, deyən var. Mən paylaşıram, yəni ki, o, indiki siz, indi bu hal-hazırda bilmirəm nədənsə, indiki hal-hazırda biz siz Facebook'da ola, siz buram efirdə olasın, mənə o videomuzinlə gəlmir ki, siz Facebook'dasın. Deməyim o da ki, yəni sizin mövqeyiniz bloggerlərlə, yəni Məhəmməd deyə, nə bilim, o bir şeydir, sizin mövqeyiniz bir də siz bu... Yo, bir deyil, bir deyil, qardaşım, bir deyil, yo. Xahiş edirəm, baba burada nə Məhəmməd Mirzəli ilə, nə o heç birindən mənim mövqeyim bir deyil. Onu xahiş edin biləsiniz. Onların mövqeyi tamam başqadır, mənimki başqa. Ona da zəng elədim. Bu söz deyəndə o mənim sözüm də yarıda kəsdi. Dedi ki, nə bilim, o hər kəs sözü yoluna. Hə, o neçə vaxtı... Mövqey birdir də, yəni hamı istəyir bu rədd olsun da, İlham Əliyev rədd olsun. Məhəmmədin mövqeyi Əli Kərimin mövqeyidir. O mənim mövqeyim deyil. Ağlımda bir şey gəlir ki, yəni ki, hər kəs istəyir ki, yəni özü eləsin nəsən. Bir-birimizə kömək eləyib də bu dövləti dəyişə bilərik də bu məmurları ata bilərik başımızdan. Mənim fikrim budur. İnşallah, oldu. Sağ olun, çox sağ olun. Sağ olun, çox sağ olun. Yazıq millət. Ay millət, yazıq millət. Görsünüz, həmin o ictimai... Kütlə psixologiyasıdır. Alo. Alo. Bəli, canım xanım, siz buyurun, efirdəsiniz, buyurun. Çox təəssüflər ki, əvvəldən qulaq asa bilmədim. Yarım tük olasın söhbətdə və sizin sualınızı eşitdim ki, Əli Kərimlinin yerinə olsaydım, bugün neynərdim bu hərəkətdən sonra da? O, politiya qarşısını almışdı. Bəli. Əvvəlcə, mən salamlayıram dinləyiciləri də. Mən neynərdim, Qurban bəy? Əgər mən lider olsaydım, dönüb xalqın içində olardım. İkinci münasibətim bu mitingə görə münasibətim. Məhbuslar haqqında olmamışdı bu miting. Məhbuslar üçün Avropada yerləşən fəallarımız hər bir işi görmüşdü və şükür ki, dünyaya səsini çatdırmışdı. Birləşməyi nəzərdə tuturlarsa, niyə 20-sində birləşmədi? Niyə bugün hamısı bir yerdə getmədi? Niyə İskəndərli ayrı, İsa Qəndər ayrı, Əli Kərimli ayrı getdi? Hamısı bir yerdə olsaydı, onda heç orada polisiyanın qabağında heç kəs, o heç bir polisiya onların qarşısını kəsə bilməzdi. Bağışlayın ki, mən biraz həyəcanlıyam. Çünki mən də baxdım o kadrlara, o artist kimi oynamağı və onun sözlərindən sonra polisiya açır onu buraxır və o gedir doğrudan da qarı kimi donquldana üzr istəyirəm bu ifadəyə görə. Bu orada yazan uşaqlara demək istəyirəm ki, Qurban bəy, mən sizinlə tanış olmuşam aprel ayında. Necə deyim, telefon vasitəsilə, WhatsApp-la da biz sizlə tanış olmuşuq və verilişlərinizə də bir neçə dəfə səsləndirmişəm öz mövqeyimi. Mən sizə hər dəfə demişəm, açın deyin xalqa. Mən bugün sizi qucaqlayıram, bağrıma basıram. Şükür ki, bugün siz bu sözü dediniz. Uzatmaq lazım deyil. Mən bir qadın kimi, mən siyasətçi deyiləm. Mən qadın kimi, əvvəldən, ərkəlinin jestindən, oturuşundan, duruşundan, geyimindən, müdafiəçilərindən, özünü aparmağından, eyni sözləri təkrarlamağından bilirəm ki, Əli Kərimli orada qoyulmuş bir, necə deyim, marionet. O sapda oynanılan kuklalar var, həmən kukladan biridir. Xalqa aldatmaq lazım deyil. Başa düşməyən bu qardaşlar 50 dəfə yazır, mənə qoş deyim, sən satqınsan. Qoşul, de ki, satqındır, amma məntiqlidir. Nəyə görə deyə satqındır? Mən bilirəm ki, bizim xalqla oynayırlar və bunun başında da oynanlar böyük bir, necə deyim, qəhrəman kimi gözə verilən Əli Kərimlidir. Sən lidersənsə, get xalqın içinə. Sənin o kostümlərin haradandır? Sənin o maşının haradandır? Sənin o səni axıranya, bağışlayma sözü qarışdırmaq istəmirəm başqa dilinə. Sənin o böyründə olan, səni müdafiə edənlər haradandır sənin buna pulun? Axı sən işləmirsən. Axı sənin pasportun yoxdur, axı sənin qovun məqraban işləmir, axı sənin bu hakimiyyət səni kletkaya salıb. Bəs o birləri niyə hələ geyinmir? Yaxşı, biz, mənim doğmalarım müəllimdir, işləyirlər, qardaşım, nə bilim, çempiondur. Bunların niyə bu qədər belə varı dövləti, geyimi, kecimi, necə deyəm,
mühafizəçisi yoxdur böründə. Əli Kərimli, bəsdir xalqla oynadı, bəsdir. O azlıq edənlərə, mən bu da Əli Kərimlinin komandasından da azlıq ilan edənlər. Yox dedim, buna Avropada olan fəallar hamısını dünyaya çatdırdı. Şükür ki, yaxşı da orada iş gördülər. Siz o azlığı edincə, Allahın verdiyi cana qəst edincə ixtiyarınız olmaya-olmaya. Gedin kəndlərə, gedin təşkilatlandırın xalqı. Əli Kərimli gedə bilmirsən, özün kimlər niyə yetişdirməm sənin yetimi? Niyə belə üzr istəyirəm qurban bəy, üzr istəyirəm dönə-dönə qobut sözünə görə? O buyruğun bıraqmış pavlinlər var, toğuz quşular. Özünü danışanda boğazın diş tutub eyni sözləri demək. Oturub mühafizə verəndə jurnalistlərin qarşısında valyajla oturmağın. Sən kimsən? Niyə xalqa aldadırsan sən? Niyə aldadırsan? Axı 100 mində çıxsa mitinglə biz bu cür qəddar iqtidara biz qalib gələ bilməyəcəyik. Çünki təkcə İlham deyil bu dövləti yeyibdağıdan. Onun başqa ondan da yuxarı güclü dövlətlər var. Azərbaycanda hamının gözü var sərvətində. Bu xalqı niyə alçaldırsan? Axı sən özün, deyirsiniz Qurban bəy, peşman olasınız, peşman olasınız. Hər cür söhüşlə yazırsınız. Qurban bəy mənim üçün heç kimdir. Mən də sizin kimi beləcə baxıb bu cür televiziyayla tanış olmuşam. Qurban bəy mənim üçün heç kimdir. Amma xalqın gözünü açan da Qurbandır. Satqındır o. Oyadır mı xalqı? Oyanmış aslanı qurban hara döndərsə qurbanı parça-parça eləyər. Biz zehninizlə, ağlınızla, düşüncənizlə o yazırsınız. Orada hər cür axmaq şeyləri. Əş sənə ala qoymuşuq, biz oturmuşuq, sənə baxırıq, sənə gülürük. Sən niyə Kərim niyə Putin gedirsən? Sən sabah, görüm necə güləşsən. Görüm sabah necə güləşsən sən. Onu yazan oğlanlar. İndi zəng vur, danış. Niyə danışmırsan, yazırsan orada? Niyə xalqı sizi kör eləyirlər? Qadınlar çıxmışdı çələ. Əli Kərimə deyir ki, təşkilatlanın, gəlin bizə birləşin. Təşkilatlanmış bir qrup idi da. Niyə Əli Kərimlə onları heç getməyirdi şəhərin içinə? Niyə onların üzün bir jurnalistlə, özünün bir nümayəndəsilə döndərmirdi bir tərəfə, oturub onlarla söhbət aparmırdı? Təşkilatlanmış analar idi da, şahidlər anası. Oğullarını bu vətən uğrunda, bugün nəsi belə kostümda, İlhamla eyni səviyyədə mitingə girir, bunu elə-belə tutub bir şah kimi aparırlar, birdən buna kimsə dəyər, birdən kimsə yaxınlaşar. Ona baxan xalq, mənim millətim, sənin düşüncən hardadır, o kimdir onu elə aparırlar. Sabah o deyir ki, mən olmaq istəmirəm prezident, onda sən niyə xalqı belə çaşdırırsan? Xalq axı deyir, səni prezident seçirəm, səni prezident görürəm. Niyə çaşdırırsan xalqı? Nə gəzirsən orada? Niyə aldadırsan? Doymadın sən də İlham kimi. Sən də xıddən çox geniş oldu. Mən üzr istəyirəm göbutluğa görə, Qurban bəy. Mən bugün sizi bir axsaqqal kimi bağrıma basıram. Bugün açıb dediyinizə görə. Çünki mən aprel ayından deyirəm, əgər efirdə deməmişəm, mən də dəstəkləmişəm Əli bəyi. Lider deyə. Böyük səs eləmişəm, üzr istəyirəm xalqımdan. Amma lider mənim nəzərimdə xalqın gözünü açandı, xalqın içində olandı. Xalqla bərabər bir nəfəs alandı. O, bir də baxsınlar həmən səhnəyə, necə ki onun qarşısını kəsirlər, həmən səhnəyə diqqətlə baxın. Onun sifətinin mimikasına, onun dediyi sözlərə, onun gözünün işarəsinə və 2 saniyədən sonra polislər açır, ancaq bir neçə nəfər onu buraxır. Qəsdən də Gültəkin qalır orada, xalqla danışmağa, aldanmayın mənim xalqım, bəsdə aldandığınız, bəsdi, təşkilatlanın, birləşin, mariflənin, yalandan söhüşlə siz erməniyə qalib gəlməzsiniz. İçinizdəki ən böyük düşməni yıxın və onların oyuncaqlarını ətrafına sizi yığıb, siz inanırsınız ki, liderdir, hansı liderdir? Lider kəndlərdə olar, lider xalqın içində olar, lider deməz təşkilatlan gəl yanıma, lider gedər təşkilatlandırar. Pasportun yoxdur, çıxışın yoxdur, gizdin, yarad özün kimi liderləri, əgər sən lidersinsə, mən ona lider demirəm. Yarad, təşkilatlandıran xalqları yarad, geçsin o da təşkilatlansın rayonda. Ac qarına uzanıblar hərəsi pasteldə, kimisi quru, kimisi nə bilim sulu, aclıq elan eləyib, orada nə uzanmışsan kabinetdə? Nə uzanmışsan, niyə getmirsən kəndlərə? Niyə getmirsən rayonlara? Niyə yığmışsınız oradakı yigitlərimizi, aslanlarımızı, niyə onların gözünü açmırsınız?
Sən biraz bir şey bilirsən də, sən artıq təşkilatlanmışsan, niyə gedib təşkilatlandırmırsan xalqı, orada nə uzanmışsan çarpayda? Mən elələrinə lider demirəm. Mənim Azərbaycan oğlanlarım, mən istəyirəm sizlə fəxr edim. Mən istəmirəm ki, Azərbaycanlı oğlu, Azərbaycanlı kişisi bu söhbət löfəsində söhüş yazsın. Ya desin ki, məni sənin anan belə, atan belə, görün belə, haradakı bizim görlarımızı artıq özümüzün lider dediklərimiz veriblər oğulların altına. Mən üzr istəyirəm yobotluğa görə, Qurban bəy. Mən min dəfə üzr istəyirəm sizlər, çünki bugün Facebook'da bağlanımda mən çox əsəbləşdim. Sizlə də əlaqə saxlamaq istəmədim ki, siz nə dərəcədə əsəbləşsiniz? Ruhdan düşməyən xalq qanan qanacaq, düzdür, az olacaq qanan, amma getdikcə genişlənəcək. Sadəcə olaraq, bizim millətdə bu bir gəlik yoxdur. Erməniyə deyirik ki, erməni ən alçaqdır. Alçaq nə olur? Mən 30 ildə Rusiyada yaşayıram. Alçaq nə olur erməni? Erməni bir-biri ilə qohum əqraba danışmayanda, toyunda, vayında gedir, birləşir, toyu da keçirir. Ən gözəl hədiyəsini də verir. Vayın da yola verir. Sonra deyir, fikirləşir, düşmənliyi dalış eləyim mi, yoxsa eləməyim. Amma bizim millət görün, qardaş qardaşla, elə belə söhbətlə hələ durub öz millətinə söhüşsü. Bayaqdan Abbas nə bilim kimdir, mən fikir verirəm, vur da qardaş, səh vur denən. Amma məntiqlə denən. Sən nəyə görə bu adama agent deyirsən? Bu adamı tanımıram. Amma görürəm onun gördüyü işlər hansı nəticəni verir. Sən elə bilirsən ki, bu Əli Kərimdə çıxartmışdı o xalqı, boyda xalqı. Bu Azər Fredumun işi idi. İndi Qurban bəy, sizin ən böyük nailiyyətiniz neçə illərdir profesional jurnalist işləyən Qənimət bəyi hazırlamışsınız. Gözəl verilişlər aparır, canlı verilişlər. Və bizim bu uşaqlar da, o balaca jurnalistlər də, blogerlər də qoşulublar. Özləriniz elə. Canlı yayım eləyirlər. Siz gözəl nümunə qoymuşsunuz. Siz gözəl onlara dərs demişsiniz. Şükür ki, işləyirlər. Amma ki, beyinlərin itirməsinlər. O marionet var ya, Əli Kərimliyə işləməsinlər. Xalqa işləsinlər. Qansınlar ki, onun uşaqlar, onun cizgilərinə baxın. Onun oturuşuna, duruşuna baxın. Onun hər gün nitqinə baxın. Mən bir dəfə Kərim Kərimliyə idi, yoxsa kim idi? Siz o söhüşləyənlərə də fikir verməyin, onlar hamısı... Osman qızının, o icazə verin Qurban bəy, o Qurban bəy, xalqın sözünü, bu xalqın, bilirsiniz, bu Kərim Kərimli yoxsa kim idi, söhbət lövəsində yazır ki, Osman qızının verilişində. Mən bilmirəm, bu Əli Kərimli insandı yoxsa robotdur. Siz bilirsiniz, mənə necə qəhqəhə gəldi bu oğlanın sözündən? Çünki doğrudan da eyni sözləri, eyni şeyləri təkrar edirdi. Dünən mitingdə bağıran ki, mən sizi qansız Qarabağ aparacam, mən aparacam. Bugün xiyabana xalqsız gedir və donquldur, döndala, otur xalqın içində. Əgər sən hamı ilə birləşsəydin o biri müxalifət qüvvələrlə, saxta olsun, nə bilim necə olur olsun, yenə də müxalifət qüvvələrdir. Sən onlarla birləşib getsəydin, polisiya sənin qarşını ala bilməzdi. Xalqın ayağının altında qalardı o polisiya və hamı bir yerdə gedərdi. Qardaş dedi ki, saat 3-də gəlmişdi, deyir, mən baxdım Əli Kərimlinin yanında 15 min adam vardı. Mənim doğmalarım da orada idi, saat 3-dən sonra getmişlər ki, rahat vaxtı getməyə. O demək deyir ki, 15 min adam Əli Kərimliyə görə gəlmişdi. O demək deyil, xalq sonra gəlmişdi. Amma xalqı qoyub, özün döndərib getdi Əli Kərimli. İndi bir epsosiya təqdim edəcəm, baxarsınız, diqqətən baxın. Hə, yaxşı. Təşəkkürlər, sağ olun. Sağ olun, sağ olun. İmad sinlə, bağışlayın Qurban bəy, üzr istəyirəm. Sağ olun, Allah sizə ruhdan düşməyin. Allah sizə yarım olsun. Qanlan, üzr istəyirəm, bu xalqın dilinə deyəcəm. Qanlan, qanacaq. Təşəkkürlər, sağ olun. Axırda sizin qeyrətinizi biləcəklər, axırda biləcəklər. Allah sizin üstünüzdə yar olsun. Sağ olun, çox sağ olun, qızım. Sağ olun, sağ olun. Dostlar, indi xahiş edirəm diqqətlə bu kadrlara fikir verin. Qadrları mənə telefona göndəriblər WhatsApp-la, baxın. Mama özümüzü tutduracaq. Baxın. Əslən vətənlər, bu qadrlara diqqətlə baxın. Əli Kərimli geyir xiyabana. Arxasında minlərlə adam toplanan adam. Dünənlər 19 yanvar mitingində 20 min adamın gəldiyi bir miting aparan adam. Bu günləri miskin gündə görə neyini? Baxın, kim verin? Budur, buyurun. Baxın, baxın. Çox sevməyəndə görürsün. Oğlanı çırptılar ya, orada. Dostlar,
Mən bu sözler evde dememe size. Neçe illerdi hapishanalar dolduran Məli Kərimlidir. Adam gedir qabaqda göl liderdi. Arxasında bir topu aparırlar. Polis demə ne ne? 19 yanvar mitingi de belənsə edədilər. Fəal insanlarımızı oyatdıq. Xalq ehtiyaca geldi, gəldirə mitingi. O mitingdə indi bu büdcə təşkilatları gözə bilirlər ki, mən nə deyirəm. Onlara nə tapış vermişdi mitinginlə bağlı. Və o mitingdə olanlar daha çox kimlər olubdu? Nəticə budur. Demək, giriblər xüsus mülkü geyimdə hüquq mühafizə orqanına işçiləridir. Büdcə təşkilatları da göstəriş vermişdi, gəlməlisi mitingə 10 minə qədər adam olmalıdır. Əvvəldən Sərdar Əlibəyli bunu mənə xəbər vermişdi bir həftə qabaqdan ki, mitingə icazə veriləcək, 10 minə qədər də tapşırıq verib adam gəlməlidir ora. Plus özü gələn insanların hesabına xeyli də orada adam oldu. Orada deməli fəallar hamısı qeydə alınıbdır. Bir-bir baxın, ekrana fişi verin. Baba baxın, baba o yuxarıda pilləkədən baxın. Düz ortada ikinci sağdan ağaç var ha. Ağacın təpəsindən diqqətən fişi verin. Bu sürüb aparırlar. Mülkü yeyim adamlar. Burada bir 10-15 adam var ya Əli Kərim ətrafında. Fəallar bir-bir dartıb aparırlar. Əli Kərimli bir dəfə də durub dönüb arxaya demiş ya, mənim adamlarım hanı hara aparsıbları. Dönüb arxa getməyə əvəzində ki, mənə lazım deyil bu xiyaban. Getmirəm ora, qadırım xalqın yanına, bir baxıb, bir dənliyilə. Onlar apardılar orada. Bir getdi. Kızı apardılar, indi de o da kızı. Kızı da apardılar. Əli Kərimli cəmatın arasında apardılar orada. Aaa. Ona bak. Bastı, birini de bastılar. Fikir verin, bak bir bir baxın hala. Baba, bir sürübə parırlar, fikir verin. Baba. Əli Kərimli amca, hə, de gördüm. Hansıdır? Dedi, bak, keçər kişi var ya ortada. Ha. Biz onun dalında, qara, biz o tərəfə baxır, ağbaş kimi. Onu da apardılar. Onu da apardılar, getdi, bak. Parırlar, baba, hə, əzəm vətənlər. Sizə bu dil lider lazımsa, bundan sonra da gedin, inanın. Mən bir söz demirəm. Mən özümə borc bilirəm ki, həyyə, əla, xeyr eləməli eləyəm. Bütün dünya mənim əleyhim olsa da, haqqı deyəcəyəm. Bəyə bir dostum mənə deyir ki, Urban bəy, sən nəyə lazım deyək? Cəhənnəm olsun başım bura, yox, olmaz dedim. Dostum mənə deyir ki, sən bilirsənmi ki, sənə başa düşməyəcək bu xalq. Düzdür, başa düşməsin. Böyük bir İslam aliminin məşhur bir sözü var. Deyir, siz həmiş haqqı deyin. İtirəcəyiniz yalnız ağılsız adamlar və sabatsız dostlarınız olacaq. Eşidirsiniz məni? Deyir, siz həmişə haqqı deyin. İtirəcəyiniz ağılsız adamlar. Əbu Azərfi İdmə baxan, mənə inanan adamların arasında bu dediklərimə, bu gözünlə gördüyü şeylərə inanmayan adamlar olacaqsa, deməli, ya ağılsız adamdır, ya da sabatsız dostlardır. Onları itirmək mənə xeyirdir. Onlara bugün sizə yaxşıdır. Allah eləməsin, əsas məqamda, muhabbənin qızın vaxtında itirməyim, mənə daha baha başa gələr. Ona görə də diqqətən fikir verin, baxın. Çox ayaqlı Əli Kərimdir. Həm bir şey verirsiniz, nə verirsiniz bu cəmanları? O, çox ayaqlı Əli Kərimin sözü də Azərbaycan xalqının, sıravı qadının fikir verirsiniz, münasibəti bax. Gördünüz? Adam qadın qadınlığını başa düşür ki, a kişi, sən nə təli deyirsən, bax, gətirdiyin arxanda deyirsən 15 min, 20 min, 50 min adam. Hani o adamları? Haradadır bu? Budur mu lidi? Belə mi olmalıdır? O səsi eşidirsinizmi dostlar? Eşidirsiniz, o sürünə-sürünə apardan Azərbaycan qadının səsidir. Onu Əli Kərimli eşidirmi? Baxın. O səs, əzizən vətənilər, Marsa gelib çatır, Əli Kərimin Quranı çatmır. Əli Kərimli dönüb burada demir ki, ay bə, bu adam bu qadın, Azərbaycan qadın mənə inanıb gəlib, mən hara gedirəm belə? İndi burada bu episodu xarş edirəm, saxlayıram, diqqətlə qoraq alsın. Siyasətçi nəyə məhəldir? Qarabağ komitəsi müraciət edir, hökumət mitingə icazə vermir. Oktyabrda vermir, noyabrda vermir, dekabrda vermir, yanvarda vermir.
Azadlıq hərəkatının təşkilatçıları müraciət edirlər, mitingə izin verilmir. Əl-Kərimli nə etməlidir? Əl-Kərimli Azərbaycanda sərbəst toplaşma azadlığının pozulması ilə bağlı bəyanat verməli, müraciət eləməli, beynəlxalq təşkilatlara, səfirliklərə bu barədə məlumat vermə əvəzinə özü tez ərizə verir ki, mənə icazə verin. Soruşuram, siyasətçi nə etməlidir? Bəs siz siyasətçi olsaydınız, siz görürsünüz ki, adamlara icazə verilmir, insanların hüquqları pozulur. Eyni şey baş verir mandat haberində də. Adamlar seçilirlər, hüquqları pozulur, mandatı verilmir. Bunun mandatı verilir, bu adam götürür parlamentdə. Bu adam nə etməlidir? Söhbətdə Əl-Kərimdən getmir. O günlərin mən hürmətli İqbal Ağazadın danışanda da söhbətlərimizi bilmə bunu dedim. İqbal bəy də çox haqlı olaraq izah elədi vəziyyəti ki, bəli, eləncə olmalıydı. Amma məndən qabaq artıq bunu eləyiblər, qarşılanma mümkün deyil. Yəni nə? Əgər yüzdənlə adamın seçiyi pozulursa və mənə mandat verilirsə ki, mən gəlim otururum, mən deməliyəm, yox, qətiyyən. Siz mənə nüfuzdan salmaq istəyirsiniz, siz mənə dövlətçiliyimi əlindən alırsınız, belə olmaz. Mən sizə kimi cinəhkərlən gəlib otura bilmərəm bir yerdə, qardaşlar. Bəs o hüquqi pozulan insanlar necə olsun? Əl-Kərimli yox, belə eləmir. Gəl otur parlamentdə. İndi həmin şey mitinglə bağlı elədi. Başqalara icazə verilmir. Dünya görür ki, Azərbaycanda sərbəst toplaşmaq hüququ, söz azadlığı yoxdur. Tez bu ərizə verir ki, mənə icazə verin. İcazə alıb gəlir, Ştreyx Breyxer buna deyirlər. Eşidirsiniz? Buna deyirlər Ştreyx Breyxer. Sübut edir ki, Avropaya. Yox, bizdə toplaşmaq hüququ var. Niyə deyir, mənə icazə verdilər? Siyasətçi və lider belə mi etməlidir? Mən istəyirəm millət, hər hamı bilsin. Bəlkə mən səhv deyirəm. Çıxsınlar bu canlı efirə, canlı bu telefonu qoşursunlar, izah eləsinlər. Əl-Kərimin özü, tərəfdarları kim olur olsun, çıxsın, izah eləsin ki, qurban mövzusan, yalan deyirsən, səhv deyirsən, elə siyasət belə olmalıdır, lidə belələməlidir. Onun arxasında gedən Azərbaycan qadınını sürüyüb yerinə aparmalıdırlar, o da başınıza başağı, durları vaxt kimi, geyilinə gey getməlidir bir xiyabana. Şükür, buraxın mən jurnalistəmə. Əslən vətənlər, 2, 4, 6 kişi düşüb bir Azərbaycan qadrının üstünə. Qeyriyyəti namusu kişiliyə olan lider nə etməlidir? Sizdən soruşuram da mən sizdən, ay Azərbaycanlılar, nə etməlidir? Haradadır 19-cu yanvarda mitikdə bağıran o kütləhanı, bu qadın təhd, fikir verin. Azərbaycan qadrının üstünə 2, 4, 6, 7-ci durub kənarda kömək. Lazım gəlsə, gücləyət çatmaz o 6 kişinin, o 7-ci polisi kömək edəcək. Soruşam Azərbaycan kişilərindən, o 19 yanvarda Əl-Kərimlə çəhbiş çalan, qışqırın, hanı olar? Haradadırlar? Mən mübarizənin belə aparılmasının tərəfdarı deyiləm. Mən sizə başqa bir şey təşkil eləmişəm. Başa düşənlə düşüb. Başa düşməyənləri, yenə də səbirlə çalışacaqam, izah eləyəm. Belə olmamalıdır. Belə bir vəziyyətdə bir qadına qarşı 6-7 polis yaxınlaşırsa 70 dənə kişi cummalıdır həmin 7 dənə polisin üstünə. O qadın odan xilas edib həmin polisdə eşək parası kimi üzü istəyib tapdalayıb atmaq lazım kənara. Çünki o qadın jurnalist dostluğu olmasa da o gedir xiyabanı ziyarət eləməyə bir kişinin ixtiyarı yoxdur ki naməhrəməl bura. Siz necə müsəlmansınız? Sizin qeyrətiniz kişiliyin namus harada qalıb? Millət, müsəlmanlar, 7 kişi bir naməhrəm qadına əl uzadıb, əl vırırlar qadına. Soruşuram, niyə? Hara baxırsınız? Siz müsəlmansınız? Hə? O dünyada nə cavab verəsiniz Allah'a ki? Hə, cavabınız hazırdır. Deyəcəsiniz, mən onu görməmişəm ki. Bəli, onu Əl-Kərimlə aparıb, onu çıxadıb, verib polisin əlinə. Və bu növbəti, birinci və sonuncu deyil. Əl-Kərimli 25 ildir bu işlə məşğuldur. Fuad qəhrəmanlarının da, Gözəl bayramlarının da, o qazı qardaşımız Yusif, Asır Yusifin həbsinə yüzlərlə adam həbs olunub. Hamısının həbsinə təşkilatçısı ilə Əl-Kərimlidir. Özürümü yaratmaz, qabiliyyətsiz. Mən ama hesab eləmirəm ki, bunu qabiliyyətsizliyindən ilə qətiyyən. Bu, ağlı başlı bir tapşırıqdır.
Hakimiyyətlə sinxron hərəkət edirlər. Hakimiyyətin tapşırığını pitdə-pitdə edir bu adam. Fikri verin. O səs sizə təsir edir mi qeyriyyətinizə, namusunuza? Azərbaycan qadınının o mələrçisi eşdirsiniz siz? Hə? Eşdirəm. Soruşam sizdən. Eşdirsiniz siz? Əli Kərimi eşitdi mi bunu? Xahiş edirəm. Bunu Əli Kərimiyə xəbər verin. Qoyun gəlsin bir də eşitsin bunu. Kızın telefonu da aldılar. Jurnalist de telefonu da aldılar. Sürüp aparırlar. Bu kızın bir kardeşi var, atası var, erdin nişanlısı var, sevgilisi var. Azerbaycan kadınına el uzadan el kesilmelidir dostlar. Millet. Mən istedim, xalq ahir başı kilis soyansın. Dəfələn olub ki, Azerbaycan polisi yıxıb yeri kadının döşü başı açıq. Alt paltarı görsənə. Darta darta varıb basma maşına. Özde o kadın cinayetkar değil. Hiç kesin hakkı yoktu ki Azerbaycan kadını bu münasibeti görse de. O cinayet başına yakalanmayıp. O ahlaksız yuvasında yakalanmayıp ki sonra sürüp aparasan. Onu el vurasan. O Allah'ın atasının erine sevgisine emanetidir. Sen o emanete el vurabilmezsen bir namus köpeği oğlu. Sen kimsen? Sen kim olursan polis? Kim olsan ol? Sen ne ihtiyacın var Azerbaycan kadınını kolundan tutursan? Kimsen? Sen kimsen? Benim anamın bazımın elinden el tutarsan. Sen kimsen sen? Bu şəraiti yaradan buna göz yuman həmin Əli Kərimlidir. Pəh vicdansızlar, uğraşlar, alçaqlar. Jurnalist deyə özdə. Mən ümid edirəm ki, günlərin bir gün mən də bu şair kimi sizə belə bir müraciət etmək zorunda qalmayacağım inşallah Allahın köməkliyinə. Dostlar, ətrafımızda baş verənlərə baxıb qiymət vermək bizim haqqımız və həm də vəzifəmizdir. Belə getməyəcək işlər. İşlər belə getməyəcək. Biz 6-7 aydır gecə gündüz çalışırıq, xalqa izah edirik ki, dostlar, milləti hazırlamaq lazımdır. Milləti mübarizə, döyüşə hazırlamaq lazımdır. Bu rejimlə, elə belə miting eləməklə, icazəli miting, ay istifa, ay falan falan, gəlin belə bu qaydada alınmayacaq. Bunu siz bilirsiniz axı. Ona görə biz çalışıb yalvarırıqsa ki, millət, hazırlaşın. Bir gün qalxmağa hazırlaşın, bir gün, mənə lazım deyil. Dostlar, xahiş edəm sizdən. Mənə bu tip mitinglər lazım deyil. 20 yanvar saat 12-də mənim sizi toplanmağa, ora dəvət eləməmdə məqsəd, sizi üsyanə çağırmaz deyildir. Onu bilə açıq deyirəm məqsədlərimi. Mən bir yoxlama aparmadan, mən dəqiq xalqın vəziyyətini, oyanış səviyyəsini, təşkilatlama səviyyəsini öyrənmədən siz küsləri sağırmayacağım. Ölür, cəhənnəmə olsun bu millət. Eşdirsin məni? Ölür, ölmək istəyən millət cəhənnəmə olsun. Sonra onun cəhənnəm onu. Ayılmaq istəmir millət. Özü bilər. Mən öz vəzifəmi izr eləyirəm. Amma mən əminəm ki, mənim millətim oyaq vəziyyətdədir. Yatan və satqın bizimki kimi müxalifətdir. Eşdirsin məni? Xalqın günü azad yoxdur. Dünyada bu xalqdan qeyrətli xalq yoxdur. Başqa xalqlar kimi, mən demirəm, başqalar bizdən qeyrətli yox. Biz də başqa xalqlar kimi Allahın yaratdıqları bəndələrik və qeyrətli namuslu xalqıq.
ləyəqatı xalqıq. Mənim xalqım gözəl xalqdır. Çox ləyəqatı xalqdır. O xalqı bu günə salan biz müxalifətdir. Əli Kərimlilərdir. İsa Qəmbərlərdir. Arif Acılılardır. Və bulardır. İşte siz məni. Eləyən özümüzük. Xalq böyük xalqdır. Biz xalqı təşkilatlandırmalıyıq, hazırlamalıyıq bir dəfiyə. Qalxır ayağa, 3 gün, 5 gün, bilətə bilmirəm. Bu rejim gedənə qədər sürədən yığışda yoxdur. Əli Kərimli tapşırırlar. Çıx tez. Adamlar çağı küçüyə. Belə bir miting keçir. Buyur, alo. Bəli, bəli. Qurban bəy. Bəli. Mən üzr istəyirəm. Bax, siz təkcə danışırsa üzr istəyirəm, mən təzədən qoşulduğuma görə. Şeir də gözəl məqamına düşübdür haqqınızı da. Mən baxıram, deyirsiniz rəylərə fikir verməyin də. Düzdür, mən danışanda çox emosional danışdım, əsəbi danışdım. Mən hələ dərk edirəm sizin əsəbiniz nə qədərdir ki, bu qədər əziyyətdə çəkə-çəkə sizin hər dəfə kanallarınızı bağlayırlar da. Özdə necə deyim, bunu xalq başa düşmək istəmir. Nə bilim, sabun qadın, kim qadın, mənim xalqım. Mən o sabun yazan oğlan. Əli Kərimliyə sən sabunluq eləmirsən mi? Mən özü istəyirəm xalqımdan. Haqqılı deyil. Mən özü istəyirəm Qurban bəy. Kiçicik bir ölkədir Qatar ölkəsi. Kiçicik bir ölkədir. Qumluqda, səhrada yerləşən təkcə qazı var. Azərbaycan dünyanın ən gözəl göşəsində yerləşir. Mən sizə danışmaq istəyirəm, Qurban bəy, xalqıma çatdırmaq istəyirəm. Yəqin ki, indi az adam baxır, yəqin ki, paylaşarlar. Bilərlər haqları nədir və haqların tələb eləməyə cürət yaranar. Mən yenə deyirəm, bacılar, qardaşlar, biz erməniyə ana söyüşü söyləməklə qalib gəlməyəcəyik. Biz özümüzə kumirlər düzəltməklə, Əli Kərimli kimi, İsa Qəmbər kimi, nə bilim, kimlər kimi, lax Qurban bəy kimi. Deyirsiniz sabundur, mənim kumirim deyil Qurban bəy. Xalqın gözünü açandır, ağsaqqaldır. Ona görə hürmət edirəm ona. Başa düşürsünüz, mən sizin kimi bir tamaşaçıyam. Amma istərdim xalqım öz haqqını bilsin. Kiçicik bir Qatar ölkəsi ilə müqayisəyə qoyuram Azərbaycan ölkəsini. Qumluqda, səhrada yerləşən Qatar, qaz ölkəsi. Dünyada birinci yeri tutur xalqın yaşayış tərzinə görə. Səhv etmirəmsə 15-ci ya 16-cı ildə hər bir sakinə $175,000 pay düşürdü o qazdan. Təsəvvür edin, onların kürüsü yoxdur, onların balığı yoxdur, onların əkini, bizim o dünyaya şöhrəti yayılmış pomidoru, xurması, narı yoxdur, heyvandarlığı yoxdur, heç bir şey yoxdur qazdan başqa. Amma orada yaşayan sakinlərin işləməyə ehtiyacı yoxdur. Çünki bu dövləti idarə edən rəhbər bilir ki, bu xalqın xəzinəsidir, xalqa verir. Orada bizim oğlanlar, mən özüm Moskvada bir müddət yaşamışam, mənim özümün də işçilərim olsun, Qurban bəy. Bizim uşaqlar gəlirlər 1000 manata, o gün siz də verilişdə dediniz ki, 1000 manata bir daşıraqa işləyən oğlanlarımız var, bəli, onlar gəlirlər, burada işləyirlər ki, Rusiyada. Öz övlatlarını, qocaman ata-analarını yedirsinlər ayağımızın altında xəzinə ola-ola. O cür varlı vətənimiz ola-ola. Əziz oğlanlar, Azərbaycan qardaşlarım, siz bilirsiniz o küçük Qatar ölkəsində sizin kimi gedib, başqa bir ölkədən gəlib gedib işləyən qara xalq, bilirsiniz ayda maaşı nə qədərdir? $43,000. $43,000. Mən saydım, sadaladım, özünüz də gözəl bilirsiniz ki, Azərbaycan hansı xəzinəyə, sərvətə malik bir respublikadır. Bu da xalqımdır. Əgər siz dərk eləsəz, bu üzr istəyirəm Qurban bəy, ağsaqqallardan, analardan, uşaqlardan, hamıdan mən üzr istəyirəm, o yazılan sözləri, xalqın dediyi sözlərdə, sabun, nə bilim, kim. Yazılanlara... Əgər hər kəs dərk etsə ki, bu var dövlət sənindir və sənin böyük bir düşmənin, sənin o içində oturub və sənə rəhbərliyə verir. Sən də Allaha günah eləyə-eləyə, onu özünə, nə bilim, böyük bir əlahəzrət eləmirsən. Sən dərk etməlisən ki, mən sən deyəndə xalqımı nəzərdə tuturam, özümü də, doğmalarımı da, bütün Azərbaycan xalqına nəzərdə tuturam ki, sən öz haqqını tələb etməyi bacarmalısan və buna görə də birinci düşüncəni, zeyhnini açmalısan, mariflənməlisən ki, bu sənin sərvətindir və idarə edən bu dövləti sənin qulundur, sənin qulluqçundur. Sən ondan qorxmalı deyilsən.
sən təpiklə onun qapısını açmalısan. Sən ona Mehriban xanım, İlham, Əla Həzrət deməməlisən. Sən barmağla göstərməlisən ki, sənin hansı problemini həll eləsin. Bunu dərk edəndə, bunu dərk edəndə sən onu da biləcəksən ki, dünyanın ən belə varlı insanısan, hələ biləndə. İndi mənə, özür üçün, qurban mən yenə də deyirəm, amma mən fikir vermirəm yazanlara, mənim xətrimə də dəymir. Mənə sabun deyən, sabun qadın deyən olanlar, qızlar, sözümü deyəm də qurban deyə, özür üçün, mən onsuz da əsəbiyyəm, həyəcanlıyam bu hadisələrdən sonra. Onu deyən oğlanlar, qızlar, bugün Əli Kərimliyə sabunluq eləmirsinizmi? İsa Qəmbərə sabunluq eləmirsinizmi? Özünüzə hörmət qoyun. Özünüzə hörmət qoyun. Yenə deyirəm, zehninizlə o qalibləri görün. Qaliblər siz xalqsız. Xalqsız İsa Qəmbər də heç kimdir. Qurban da heç kimdir. Əli də heç kimdir. İskəndər də heç kimdir. Onlar sizsiz kimdir axı? Deyin görün. Bu əsas qüvvə sizsiz. Sizsiz o topluma ora getməsəz. Əli bəy orada qışqırardı, sizi mən qansız burnunuzla qanamayacaq, mən aparacam Qarabağa. Qışqırardı, o sözü siz orada olmasanız kimə qışqırardı? Öz-özünə qışqırardı. Necə ki, qurban kişi oturub öz-özünə orada qışqırır, qurban deyə bağışlayın, özür istəyir, amma siz, ay Allah, necə deyim ki, bu xoş gəlsin hamıya da, necə deyim ki, acıqlı sözlərlə deyim mi? Xalqlar 100 min adam yığılsın. 100 min adam yığ, 500 min adam yığılsın. Mitingə yığıb yalandan bağırmaqla və xiyabanda təkcə qoyub getməklə doldu lider. Lider siz aslan oğlanlarsınız. Öz xalqının, vətəninin, bayaq baxırıq da qadınlara necə toxunurlar. Mən üzr istəyirəm, heç bir oğlanın xətrinə dəymək istəmirəm. Həmişə telefon bağlantısında qurban bəylə bizim mübahisələrimiz olur ki, o mənə deyir, sən çox belə mənşə baxırsan da öz xalqımıza. Çünki mən kənarda yaşayıb həmişə görürəm. Mən bir qadın kimi də kənarda görürəm ki, necə Dağıstanlı oğlanlar, Çiçən oğlanlar, Erməni oğlanlar öz qadınlarına hörmətlə yanaşırlar. Amma bizim oğlanlar çoxluqdan da, mən yaxşı oğlanların xətrinə dəymək istəmirəm. Yaxşı kişilərin xətrinə dəymək istəmirəm və nəzərə alın ki, bəzisi deyir, bunun əri varmı, nə bilim, nədir, ərim olsun. Ay, Könül xanım, xaş edin, bu söhbətə yığışdırın, bu söhbəti yerdir. Qurban bəy, xalq bilməlidir ki, ay, Könül xanım, bu söhbətlər siz... Bu dövlət sənindir, bu məmləkət sənindir, sən iqtidar vermirsən, bu ixtiyarı vermirsən, bunun əlinə yeyir, hələ bir, necə deyim, indi müxalifətin də liderlərin özünə seçirsən. Sən xalqın içində özün təşkilatlan, özün seç. O aslanlı oğullar, o qəhrəman oğullar xalqın içindədir. Xalqı xilas edinlər xalqın içində olacaq. Sizin dərdinizdə... Çox sağ olun, Canan xanım, sağ olun, çox sağ olun. Sağ olun, siz bu söhbətləri... Deyəsən, bezdirdim asız. Yox, çox yersiz söhbətlərdir. Bəzi söhbətlər tamam yersizdir. Bu, orada kim nə yazır, neyini, burada yazılanlara cavab vermək üçün deyil bu efir. Yox, yazmağa yox ki, yazmaq yox, qalb bilməlidir ki, bu onun var dövlətidir. Müxalifətin içində də sən qəhrəmanı öz gözünlə, öz zəhninlə seçməlisən. Kimsə sənə göstərir ki, bu qəhrəmandır, əməlinə bax. Onun gördüyü işə bax, nəticəsinə bax. Ondan sonra düşün ki, doğrudan mı bu qəhrəmandı yoxsa yox? Kör-kör biz neçə il gedəcəyik? Gözümüzə kür üfrə-üfrə aparırlar. Neçə il belə gedəcəyik? Torpaq dəlsiz deyirsiniz ki, bizim vətənimiz xəstədir. Bizim vətənimiz xəstə deyil. Bizim ana torpağımız o mübahisə eləyəndə xəstə ilə o ölüm ayağında olan xəstəni ki, aparatdan açırlar. O artıq biz yəsiz buna açırlar. Çox sağ olun. Başqa zəngirənə də çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Alo. Alo, Qurban bəy. Bəli. Könül xanım,
Hanım'ın danışığı çok emosyonel oldu. Gönül Hanım'ın ben bir tane karşı vermek isterim. Gönül Hanım, itiler kervan keser, koy yazsınlar, onlara fikir vermeyin. Sizin amalınız, yolunuz, fikriniz bir olmalıdır ki, maksat nedir? Öyle böyle böyle şeylerdir bizim hemşe fikrimizi dağıdır. Biz neyse yönelirik, bir başka bir atılan replikaya cevap vermekle esas maksattan kaçırır. Bizim maksadımız, amalımız nedir? O yoldan gitmeliyiz. Bize lazımdı bu hakimiyet geçsin. Bu hakimiyetin geçmek için de halkın oyanmalı var. Dedikoduyla. Ay ne bileyim sen bana ters baktın. Sen koy baksınlar. Allah hepimiz ve rahmetin kasırız. Bizim maksadımız yapışmak. Eğer onunla şey yapışmayacaksa yapışmayacak. Onu değillerse boş şeydi. Kurban Bey hakkında da çok dediler. Ne olsun yapıştı. Ben Kurban Bey'i çoktan tanırım. Ben dostluk münasebetine göre, ne yakışılık münasebetine göre demiyorum. Kurban Bey'de leke yoktu. Kurban Bey'in o ne kadar da sirkesi tüm de olsa özünün başında çaktığı fakaşa. Hiç kimse Kurban Bey'i isteyelemeyim. Onun için de Kurban Bey'i bir dinlemeye lazımdı. İkincisi Kurban Bey, o zaman oldu. Ben bir şey demesin, o Kanun Hanım'ın bir sözle verdi ki, SSR'i boyda devletin içinde iki tane devlet özünü saklayabilirdi. Biri Rusya'ydı, biri Azerbaycan'dı. Çünkü 11 iklimin 9 Azerbaycan'da var. Bir sürü problemimiz var, onu da başka yerden alabilirdik. O devlet güçlüdür. İkincisi, ben burada görürüm, İsa Bey de bizi dinleyin. Eğer İsa Bey'in imkanı varsa, İsa Sadıkov diyelim. İmkanı varsa da koşulsun. Bu hadiselere o da öz fikrindesin. Yakşı olardı, çok güzel olardı. O da bizim hariçten, vatende olan da vatanı çok sevebilir. Seni vatanı hariçte, kenarda, vatensizliği hisseleyen de vatan yangısı güçlendir. Kaç evre İsa Bey'den. Eğer imkanı varsa koşulsa fikirlerindesin. Çok sağ ol. Sağ olun, çok sağ olun. Dostlar, ben size bir şey diyeyim. Burada öyle bir gerici daha savaş vermeyip istiyorum hamumu bilsin. Demeli belirleyecek. Mesela vatandaşlar, ben istenilen adamla bu dediğim argümentleri müzakeremeye hazırım. Alo. Bir de akşamımız hayır. Ben bir yaptan ne bileyim burada kumar elemiş şey ayeti. Bu kardeşler ki diyeyim ayırtamaz. Her yerde değiller. Bugün de menşitlerimde kurban değiller ki hükümetin adamıdır Kurban Bey. Allah hükümetin adamıdır. Bugün de hükümetin aleyhine de aşır. Siz bu rejimin gelmeyini tutun kardeşim de. Sabahlar ne olacak göreceksiniz de. Ay hacı bunlar bilmem nedir bu bırakıblar ortaya. İki gün ben bunlar için deyim görürüm. Beletur oldu benden dedi 5 milyon alıp 3 milyon alıp 300 bin alıp halesi bir söz değil. Bunlar başa salabilmirik. Bir de bu aparılan oğlanlar ki var, o kızlar ki var burada tutulurlar. Yani adamın yüreği ağrıyor. O adamların etrafında onlarla adamlar yığırlar özlerine. En esas aktif adamlar tutulur. Yani. Adamı yandıran odur. A'da pasifler hamısı yerindir yanıbla. Bu aktif adamlar hamısı tutulur gelir. Yani Temel Kurban. Bir bet odur değil mi? Neyse vaktinde yüzden meşguldurlar. Hacı vay tıkıtamadı ha bunu paylaşın su kuzu kesim yalvarırım su paylaşın bunu ki demirler bu şeydi bu adam bugünden ne dediği rejim geçsin bütün gözümüzü atır sözü hadiselerden ayrılır sözü yaktı sehmimiz hamızın oğlum sehpsiz Allah'tı kalkıp düşmeyen Allah'tı herkes sehp ediyor bugün sehp edemiş başa düşüyor insanlar ki İskender Bey o birisi bu birisi ki sehp edipler atansa inanıblar ki mesela bugünler sana ne dedi ki gel ortaya kardeşim düz olay fırlatma ayali yandırırsan orada o kızın ah nalesini orada hamza şidirdi bu griyette oğlanlar orada ağlayırdı koymurlar hacı bu bizden dedi özleri dilek sesini çıkardım öz adamları var her 10 neferden 30 neferden bir adamın içinde bunlar böyle zay bir şeydi sen bugün görseydin nifret ediyordun orada hayatı ki bu insan işi döver ki gelirsen aparırlar birbiri elinde gül olanları şu var diyenleri bir tane adam reaksiyon vermiyor bir dala bakmıyor bu ki ona göre ki şey, kardeşim bunu yaparırlar mı ne icazı verin bilmiyorum hayacı icazı verin icazı verin ben deyim lan ne olan şeydi halkı psikoloji olarak psikoloji olarak mübarizeye hazırlamadan halkı teşkilatlandırmadan rejimle mübarizeye çağırmak hayanet ve satkınlıktır aydındır mesela bu halk evvel hazırlanmalı psikoloji olarak. Eğer bir kadına 5 kişi el vurursa, o 5 kişinin eli bileğinden kesilmelidir. O kadın benim anam bazım, senin arvadın, o senin canısıdır. Bu halk buna hazırlanmalıdır. Psikoloji olarak. Ondan sonra teşkilatı bakımına hazırlanmalıdır. Onu da görmeli. Hansı polis gelip o kadını sürüyecek orada. Ne ineceğiz? Hacı bir o diyor ki bir o kadına değmibler. Şimdi Allah koşu göndericiler de üstüne sabahı da bir suyunda şeyleri. Çok değil, ben de çok değil kadınlar. Çok çok aç şey, çok bir abırtılık idi orada. Bir abırtılık bir tane. Özde iminli, bu KKB'nin kabağında şişeyi bağlamıştılar. Bu yandan aşağıdan ziyarete çıkırdılar. İminli bunlar gelen vakti bağlanılmıştı. Biz de gittiği bettiğden bunlara düştük. Bir abırtılık onda oldu.
Təşəkkürlər, çox sağ olun. Sağ olun. Sağ olun. Mən burada müraciət edirəm Əli Kərimin özünə, onun tərəfdarlarına, hamısına. Buyursunlar, efir açıqdır. Bugün ya da sabah onsuz da saat 9-dan başlayacaq məsələ müzakirə eləməyə. Çıxıb öz sözlərini desinlər. Bəlkə mən səhvəm, inandırsınlar. Alo. Alo. Söhbət nədən gedir dostlar? Müəyyən situasiyada siyasətçi necə davranmalıdır? Mən istəyirəm bu sualın cavabını sizdən bir yerdə biz müzakirə edək. Fikir verin. Deməli, dəfələrlə demişəm, yenə təkrarlayacağam bunu. Mən görürəm ki, kütləvi surətdə insanların seçkiyi pozulur. Heydər Əliyev seçilənlərə mandat vermir, mənə mandat verir. Həm də bu səhvi tək əli buraxmıyor be. Bu səhvi tək əli buraxmıyor, maraqlı budur. Amma Lalə Şövkət xatırlayırsınız mı? İmtina eləyibdi. Bir də Mir Mahmud Mirəlioğlu. Mandatı imtina elədi ki, mənə bu mandat lazım deyil. Əgər bu parlament qanunsuz seçilibsə, formalaşdırılıbsa, Qurban Məmmədovun hüququ pozulursa, başqalarının hüququ pozulursa, mən nə gəlib oturub burada sənin qanunsuz hərəkətinə hüququ da onu gedirməliyəm, qanunsuz da onu gedirməliyəm? İmtina eləyiblər. Əli Kərimli ilə Cəmilə Səndə yox. İsaqəmbərin tərəfdarları yox. Bu göz qabağındadır. Müsavat Partiyasının AXDP hökumətlə oyunu neçəlilərdir. Budur, reallıq budur. Alo. Salam Qurban bəy. Vəleykissalam. Qurban bəy, mən bir iki könül xanıma demək istəyirəm ki, toparlaşsın. O yazılanlara heç kimə qulaq asma, heç kimə baxmasın, fikir verməsin. Öz yolumuzdan davam edək. Qurban bəy, mən sizdən belə efirdə yox, belə qıraqda danışmışam neçə dəfə. Və Əli Kərimli barədə mən bir kəlmə söz demişdim sizə ki, siz fikir verirsinizmi, o böyür başında kimlər ki var onun? Bütün hamını dənliyiblər bircə-bircə, hamını dənliyirlər. Bizə dənə ondan başqa. Bilirsiniz qurbanım, mən sizə bir söz demək istəyirəm. Mən nə demişdim sizə? Siz əlbəttə ki, təsdiqləmişdiniz. Qurban bəy, mən sizə bir söz demək istəyirəm. Əgər mən sizə qulaq asıramsa bu vaxtı, indi mən Moskvadayam, saat 5-ə işləyib 15 dəqiq. Əgər mən sizə qulaq asıramsa bu vaxtı, siz onu bilin ki, mən bu 25 ildə heç kimə qulaq asmamışam, heç kimin dalına da getməm. Kim ki gedirdi, o vaxtlar mitingə gedirdilər, edirdilər, mən onlara dedim, yanına gedib adınızı siyahıya salmayın. Bunun hamısı boş şeylərdir. Siz inanın, inanırsınız, mən ömrümdə birinci dəfədir ki, qoşulmuşam, bax bir dəqiqə 5 yaş deyib, mən otur sizinlə söhbət edirəm. Bu, o deməkdir ki, Qurban bəy, biz haqq yoldayıq inşallah. Allah köməyimiz olsun. Amin. Allah üstümüzdən olsun. Amin. Qələbə bizləndir inşallah. İnşallah. Çox sağ olun, qardaşım. Sağ olun. Sağ olun. Sağ olun. Burada Əli Kərimin tərəfdarları da bir söhüş yazmaq, kimin söhümanda yazmaqdansa kiliniz və argumentləriniz, savadınız varsa çıxın efirə, canlı efirdə argumentlərinizi səsləndirin. Məsələn, inandırın məni və tamaşaçıların başqalarını ki, bu günlər Əli Kərimli doğrudan da düz hərəkət edib. 20 yanvarda 15 min, 20 min arxasında adam onlar ayrılıb gedir 15 nəfərlə, xalq odakı başsız qalır. Arxasında gələn insanları həbs edirlər, qadını sürüyürlər, adam dönüb. Etiraz edəmin kəşir, siz neyiniz? Mənə bu ziyarət lazım deyil, dönüb xalqa qoşulub. Xalqı mübarizə çağırmaq əvəzinə, başını savaşa, adular var kimi, gilinə gedir. O videoda sabah göstərəcəm mən sizə. Görəcəksiniz ki, bu edilən bu hərəkət, liderə yaraşan hərəkətdir yoxsa yox, kişiyə yaraşan hərəkətdir yoxsa yox. Eşdirsin məni. Özünü qorunmağı bacarmayan adam, o gün 19 yanvar mitingdə ilk dəfə, deyəsən, özündə bir az cürət aldı, kimsə demişdi ki, bunu demək lazımdır. Ki, mən sizi qələbə aparacaqım. 25 ildə hara apardığını xalq bilir artıq. Mən bundan sonra imkan verməyəcəyəm ki, kimsə satqınlıqla millətin başına oynaşdır. İmkan verməyəcəyəm. Kim mədə edirsin? Alo. Alo, Qurban bəy. Bəli. Bağışlayın, yadımdan çıxdı demək, elə həyəcanlıyam ki. Bu günləri mən qulaq astım Nahid bəyin çıxışına. Bilirsiniz, mən o insana belə simpatiyam var idi sözün açıq, bu günə qədər. Mənim ona simpatiyam var idi danışıqlarına, o həyat görüşü, bunun politikasına belə deyək. Bilirsiniz, Qurban bəy, bu günləri o çağırış elədi ki, gəlin Əli bəyə qoşulun. Əli bəy
həqiqətən də onun o şuarı mı deyək mi, mən sizi aparacağım Qarabağa kimdən, hara kim aparacağım, öz, o siz demişsiniz, dul qadın məsələsi. Mən həqiqətən də oturdum, bax, inanın ki, o əlimi başıma bir de tutub əlimdən, dedim, vay. Yani böyle şeyler var yemiş. Mənə görə hamısı birləşib böyük şeydir. Mənim ufadığım fəaliyyətin ən uğurlu nəticəsindən biri odur ki, dünənə qədər birbirini acet deyənlər, birbirini təhqir edənlər bilirsiniz də, Əli Kərimlinin tərəfdarları, Əli Kərimli Cəmil Həsənin xüsusilə dəfələrlə onu had yazığı acet adlandırıb. Nəyə deyibdi? İndi onlar birləşiblərsə, o mənim fəaliyyətimə görədir. Buna görə də təşəkkür edirəm hamısına. Mən onları birləşdirəcəyəm. Keçdir, onları birləşdirəcəyəm. Hamısı bir yerə yüksəlir. Mən fikirləşirəm ki, onların posi ssenariyasıydı. Ssenariyadır. Bu da ki, indi bir şey nədir? Suda batmayan bilirsiniz də nə olur. O da çıxdı üzə. Vəssalam. Çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Dostlar, hərəsinin bir dərdi, bir problemi deyirəm də, hökumətin ploqa da olubdur ki, müxalifətdə boş yer qoymuyor bu. Harada imkan var, bütün potensial istiqamətlərin hamısını adamı doldurublar. Hər yeri. Blogger kimi, televizor kimi, nə kimi, hər yeri doldurublar. Hər yer bir planka çərçivə veriblər ki, sən bu çərçivədə döşə geçsin. Məsələn, sən müxalifətçiliyi elə. Gör kim qoşulur bizə, kim necə olur, babı mitikdə olan kimi. Adamları yığıblar ora qəşək, yazıq kim ucudan qışqırır, kim qətiyyətlidir, Fuad Qəhrəmanlı kimi. Basıb papalı etsər 10-15 il, reklam olunur Əli Kərimli, dözürük, ayaq üstəyə, nəyəm, mən liderəm, nəyəm. Xaxır uşaq 15-20 iş verilir. Buşu düşmədim. Məyə bu hökumət doğrudan da xalq cəhbəsindən qorxursa, güya, belə bir obraz yaradırlar. Bilir, Əli Kərim tükoyu çıxarır, məsələn, bitin yesin də. Əli Kərim bugün həbsə eləsələr, AXCP adlı parti olmayacaq. Bunu mən sizə deyirəm. Düşəcək müstəvatın gününə. Bəy, necə eləyiblər, aba? Həmin şey olacaq. Olmayacaq, elə adı olacaq belə. Onda sual çıxır. Əgər doğrudan da məqsəd Əli Kərimi zərəsləşdirməkdirsə, niyə Fuad Qəhrəmanı tuturlar? Niyə Gözdə Bayramı tuturlar? Niyə Asil Gülsüyü tuturlar? Niyə başqa o qətiyyətli uşaqları tuturlar? Niyə? Anlamadım. Nə tər o ki, Qurban Məhmədovu böhtan atı tuta bilirlər. Üç dəfə həbsdə olunmuşam, üçündə də böhtanla. Bu Əlkərimliyə, Əlkərimə məkul olmuşam, dostlar. Bilirsiniz, siz o vaxtdan, Heydərin vaxtında cibinə gəlib qumbara saxlamışdılar. Sonra da bıraxdılar. Niyə bıraxdılar? Hansı şərtini özə yaxşı bilir? Bugün maskaların düşən vaxtıdır. Elə bir məqam yetişibdir ki, daha mənim də deməyimə ehtiyac yoxdur. Tökülür özü. Yenə deyirəm, burada mən və yaxud mənə yoldaşlar dedilər, söhbət pəncərəsində söhüş yazırlar, onun bunun əleyhinə, bu xanım da əsərləşib o şeyə görə. Dostlar, söhüş yazanları dəvət edir mefirə. Çıxsın zəng görəsin, açıqdır bax. Kim zəng yeri açıram. Buyursun, argumentini səsləndirsin. Görüm, o vəziyyətdə, bugün 20 yanvarda, arxasında yığışlar 10-15 min insanı qoyub, tək edən və getdiyi yolda da yanında zaran insanlar həbs olunur, qadını sürübə parırlar. Əli Kərimi sanki o bayırtını eşitmir. O çıxırtını eşitmir, o ahnaləni eşitmir. Dönüb, nə kömək eləyir, nə də dönüb xalqa qoşulmur. Bu, siyasətçi davranışı deyil, dostlar. Lider, dik yerinə demirləri, lider ətrafını toplanan insanlara qoşulub, onları idarə eləyənə deyirlər lider. Alo. Əli? Bəli, bəli, buyur, nefirdəsiniz. Qurban bəy, salam edəkim. Aleykümselam. Babəklə danışan, biz sizlə tez-tez danışırıq. Heç olsun, Babəklə. Mən o vaxtı da sizə demişdim ki, bu arada incihlik olmasın, amma indi görürəm ki, bəzi şeyləri düz deyirsiniz ki, bəzi liderlər Əli Kərimlidir falan da. Mən nə Əli Kərimli tərəfdarıyam, nə sizin tərəfdarıyam, bəyək orada kommentləri də yazmışam ki, xalq da lider, heç kəs lider deyil. Xalqın da alıcı yedimək lazımdır. İndi sözü deyən insan biri çıxacaq. O da vacib deyil ki, Əli Kərimli olsun. O Əli Kərimin tərəfdarları və yaxud sizin tərəfdarları orada bir-birlərin söylürlər, bu da təqdirə layiq deyil. Qardaşlar, biz birik, Əlilər, İlhamlar, Qurbanlar, İsalar, hamısılar gəlib gedəcəklər, amma Azərbaycan xalqı qalacaq.
bu söyüşlərlə biz özümüz öz gururumuzu azaldırıq. İstər əlini söyüşsünüz, siz qurbanı söyüşsünüz. Fərqi yoxdur, üzrəsindən adına yanaşıram. Fərqi yoxdur kimi söyüşsən. Biz öz gururumuzu söyürük. Gəlin söyməyək. Hər hansı bir insan çıxır, nəsə söz deyirsə, o çıxsın efirdə desin. Amma söyüş söyməyək. Xahiş edirəm, bu analar, bacılar, uşaqlar, böyüklər də baxır. Xahiş edirəm, xariciler de baxır. Mən Amerikadan danışıram. Sizden burada, buradakiler de baxırlar. Söyüşsü, yani öz söyüm. Anasının, bacısının əxlaqını təqdim edir. Qardaş, başka bir xahiş şey edirəm, xahiş edirəm. Heç kəs söyməsin. Yani söyüş söyməyin. Bu bizim milli, simboli bu şəhidlər günündə. Yani bu haramıza nətər yazar? Bəs bizim onda mədəniyyətimiz, bəs bizim onda neçə əsrlər boyu kültürümüz hara getdi bularamız? Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, sağ olun baba. Deməli, baxın. Söyüş ve əxlaqsız mübarizə metodunda Azərbaycan siyasətində gətirən Bəli Kərim nə olub? Yurtçular olub. Azərbaycanda söyüş ilk dəfə bu söyüş metodunu rəqibini qaralamaq, ləkələmək, heyvan sözü kimi üstünə düşüb sosial şəbəkələrdə Əli Kərimin bundan güclü qabiliyyəti yoxdur. Əli Həsənov da prezidentin köməkçisi bu əldən öyrəndi bu şeyləri. Və daha da inkişaf edirdi çünki o burada çoxdur da. O söyüşlərindən sayını artırdı nədir və s. Deməli, burada kim söyür, yenə deyirəm, argument olan varsa, buyursun, efir hazırdır. Açıq qoymuşam, zəng eləyin, qoşulun, argumenti səsləndirin. Lider Əli Kərimli kimi hərəkət eləməliydi bugün, 20 yanvarda. Cəmaatda xalqlar ayrılıb tək getməliydi ziyarətə və yanında o adamla tutulmalıdır, jurnalist qadro süründürməliydi. Yoxsa lider neyin əməliydi? Bu suala cavab vermək lazımdır. Dostlar, əzəm vətənlər, mənim dediyim açıq və aşkardır hamı üçün. Mən müzakirəyə, mən debatlara hazıram, açıqam. Kim istəyir, harada istəyir, mən hazıram. İstənilən kişiylə. Ay, bu liderdir, bu mənim səviyyəm deyil, bu nəvim prezident, yox. İstənilən adamla. Alo. Alo. Bəli, bəli. Salam, biləkim, aleyküm. Aleyküm, salam. Yadımdan çıxdı bir temaya da toxunmağa. Mən sizin... Bir rolik bizə baxmışdım, orada siz kanal bağlamından sonra demişdiniz ki, kanal açmaq, bir telekanal açmaq Azərbaycandaşdır və hər kəs görsün. Mən bu yaxınlarda dostlarıma dəngilib Azərbaycanda danışırdım və onlarla danışanda soruşurdum, baxırsınız mı bu yan bu yan internetdə. Uşaqlar bizə deyib, internetin qiymətini ələ qoyublar ki, yəni alıb, yəni, bir dənə videoya baxırsansa, yəni nə qədər pulun var, hamısı qutarır. Yəni internet belə roliklərə baxmağa bizdə yəni bu qədər yəni qiymətini elə qoyublar ki, yəni istifadə eləmək yəni baha başa gəlir. O kanal sözü dediniz, yəni kanal açsaydınız, o çox gözəl olardı. Yəni ki, bir interneti olmayan da sizə baxıb və xəbərdar olardı hər şeydən. Və interneti olub olmayan da bir dənə hər kəsin evində indi televizor var. Çox xahiş edirəm. Bu dediyiniz fikir çox gözəl fikirdir. Onu çalışın, bərpa edin. İnşallah. Təşəkkürlər. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Bağışlayın, sağ olun. Dostlar, əziz həmətlərinə, qardaş, yaxşı bir vacib şey yadıma saldı. Məsələ beş nədir? Televiza, Sputnik televiziyası yaratmayınca, normal, yəni peşəkar televiziya yaratmayınca, biz bu İsrail övladından asla qalacaq, onu biləsiniz. YouTube-da, Facebook-da. Bunların əlindədir, İlham Əliftolarından bilirsiniz vəziyyətini. Açıq şəkildə mən bunu deyirəm, istədikləri vaxt yandırırlar, saxlayırlar, laqadağan edirlər, istədikləri vaxt problem yaradırlar. Yenə deyirəm, əgər Allah Taala bizim taliyimizə azad olmaq yazıbdırsa və bu azadlıq prosesində də mənə hansısa bir balaca olsa da bir funksiya Allah Taala ayırıbdırsa, təbii ki, bizim bu işimizi heç kəs saxlaya bilməyəcək, qarşımızı heç kəsə bilməyəcək. Bir axıra qədər bu işə varacaq. Heç narahat eləməyin. Burada Bağırdalla başqa yerdən çıxacaq. Xeyri yoxdur. Yetər ki, siz məni bu meydana tək qoymayasınız. Yetər ki, siz azad olmaq istəyəsiniz həqiqətən də. Belə yox, qışdıq, qışdıq, qışqıdıq, içimizdəki kişini boşaltdıq, gəldi otuq evimizdə yox. Təsəvvür edin ki, yüzlərlə kişinin qabağında bir Azərbaycan qadranı sürürlər. Birinin qeyriyyəti namusu çatmır ki, köməyə geçsin. Sizcə niyə belədir? Doğru da qeyriyyətimiz yoxdur. Yox, elə deyil. Bu millət qeyriyyəti millətdir.
Ona görə ki, bu kütləni, bu xalqı psixoloji olaraq bu işləri hazırlamayıbsa. Heç hiç hazırlamayıb. Hələ hazırlıq prosesi gedir. Bak, biz bir şəxsiz, mən bu işlə məşğulam. Hər an ağılına bir hava gələ bilər, biri yatar səhə durar, başı xarablıq edir, hərə bizi düşünür. Bu iş elm, təcrübə tələb edir, dostlar. Siyasət xubbi deyil, mən xoşuma gəldi bu günlər, bundan məşğul olun. Beynimə gəldi, mən durun, çıxın küçələrə, inqilab edin, tez olun, silahlanın, öldürün, qırın. Yox, belə şey olmayacaqdır. Bu qaydada olmur bu işlər. Hökuməti söyməklə, İlham Əliyevi söyməklə olmur, qurbana get deməklə olmur. O 5 milyon söhbətə və ya dostum dedə, o qənimə zahid yayıb Avropada ki, sən demə, Qurban Məmmədova 5 milyon dollar pul verib hökumət, göndəriblər burada müxalifəti parçalamağa Avropada. O dünyada hamı özü zafir edir öz əməlinə. Mən öz əməlimə qənimətli mənaqdır böhtənlərə görə. Onlar hamısı Əli Kərimi senaristi, hökumətin mədət müəllimin, o Cəmilə Himətli ilə Gültəkimi müəllimi var ya mədət. Mədət müəllimi senaristləridir. Ki 5 milyon verir, mənə göndəriblər Avropaya. Mən Avropaya getməmişəm. Mən olmuşam burada. İngiltərə çıxıb Avropadan kənarlaşıbdır. Brexit deyilir, nə deyirlər? Mən ayağımı qoymamışam Avropaya. Mən sizə tək parçalamışam. Olmayan birliyi mənə tək parçalamışam dostlar. Siz bu günə qədər Azərbaycan müxalifətinin birliyini görmüsünüz? Mən üstə necə parçalamışam onu? Bu qədər əxlaqsız, bu qədər namuslu təbliğatla siz nəyə nəal olacaqsınız ki? Hara gedəcəksiniz? Uzaq gedə bilməyəcəksiniz? Hər şey xalqın gözü qabağındadır. Mən açacağım sandığı, tükəcəm pambığı. Millət görmənidir hər şey. Ki, kim kimdir? Dostlar, gecə vaxtıdır, artıb bizdə saat 2-nin yarısıdır, Bakıda yəqin ki, 6-nin yarısıdır. Hə, düz, 6-nin yarısıdır. Mən sizi yordum, gecəniz xeyrə qalsın, özdə müğayət olun. Bugün, artıq sabah yox bugün, aynı səsdir, 21-i. 21-i yenə də saat 20:00-da, həmiş olduğu kimi, evdə olacaq inşallah, Allahın köməkli ilə bir problem yaratmasalar yenə də. Və həqiqətləri xalqa danışacaq. Və geniş müzakirə açacaq. Hazırlaşın, hamı öz mövqeyini desin, kim kimdir, xalq necə hərəkət eləməlidir. Pərakəndə bu qaydada mitinglər, xalqın enerjisini sağa sola paylaşdırmaq, yoxsa bütün milləti bir vəzifənin həlli istiqamətində hazırlamaq. O vəzifənin adı nədir? İlham Əliyev rejimin devrilməsi, bunun başqa olu yoxdur. Qarabağ problemi də, əmək haqqıda, pensiyada, nə müavinətlərdə, işsizlikdə, bütün problemlərin həllinin kökündə durur ancaq bu. İlham Əliyev rejimin devrilməsi, vəzifənin. Mən agentəm, mən mafiya adamıyam, nə siz necə baxın, baxın, dəfələrin demişəm, gəlin ələ verək, rejimi dəyişək, sonra məni tikət kəbə doğruyun, tavada qızardın, at itlər yesin, amma kişisiz ləyəqətiniz olsun, bu rejimə dözmək olmaz, siyasi məhbuslara azadlı şuarı ilə mitingə çıxmaq olmaz, çünki bugünə qədər hələ bu şuarla bir bədvaxt siyasi məhbus buraxılmayıb. Avropa qərarını verib, verib. Avropa bilər, ilan bilər. Orada nəyə xalqa sözünüzü keçirsə, sizin kişi kimi fikriniz rejimi dəyişdirməkdirsə, ancaq İlham Əliyev rejiminə qarşı. Əsəl mətənlər, mən Məmməd Qurban Cəlaloğlu, sizin hamızın gözünüzə dik baxaraq deyirəm, mitinglərə getməyin. Eşdirsiniz mənə. Yalnız İlham Əliyev rejiminin devrilməsindən həsr olunacaq. Əvvəlcədən qəti elan olunacaq ki, bəli, mən liderəm, mən partiyəm, mən qrupam, mən nəsə partiyələ birliyirəm, mən səni səsləyirəm rejimin əleyinə, hakimiyyətin dəyişməsi nəsə ola mitingə, onda qalxın ayağa, məndən demək, əməl eləmək növcünüzdür. Həyə, Allah xeyr eləmək, mən dedim, mən bunu bilirəm, belə bilirəm, siz necə bilirsiniz, artıq olsun növcünüzdür. Çünki Quran-ı Kerimdə Allah nə deyir? Deyir, heç kəs başqasının əvəzindən cavab verməyəcək, hərə? Öz əvəzindən cavab verəcək. Mən çinimə düşən dedim. Çox sağ olun, gizləniz xeyrə qalsın. Özdən müğayət olun. Allah